Salam dostlar, hər birinizi xoş gördük. Eyni zamanda ekspertlərimizi də salamlayıram. Xoş gördük sizlər. Salam, vaxtınız xeyir olsun. Dostlar, bildiyimiz kimi Data Circle olaraq karantin dövründə müxtəlif fəaliyyətlərə davam etməkdəyik. Bu artıq ikinci fəaliyyətimizdir və ötən dəfəkindən fərqli olaraq bu dəfə daha geniş formatda 3 ekspertimizin və daha geniş mövzuda müxtəlif məlumatları sizlə bölüşəcəyik. İlk öncə ekspertləri sizlə təqdim etmək istəyərdim. Mikail Əhədli, Mikail bəy hazırda deməli ING Bank-in Niderlandda data scientist olaraq çalışmaqdadır. Kamal, salam Mikail bəy, xoş gördük. Kamal Mirzəyev hazırda Capital Bank-da data modeling manager olaraq çalışmaqdadır. Salam Kamal bəy, xoş gördük. Salam, xoş gördük. Hər vaxtınız xeyir. Simnar Paşazadə, Simnar bəy maliyyə analistidir və hazırda Davud Mamidov MMC-də maliyyə analist olaraq çalışmaqdadır. Bu gün datanın risk menecmentində, marketinq və satışda və maliyyə sahələrində tətbiqlərindən və müxtəlif modellərdən, müxtəlif dünyada və hazırda ölkəmizdə olan müxtəlif nümunələrindən danışacağıq. Spikerlərin müəyyən olmuş ardıcılıqdan sonra iştirakçıların, yəni sizin suallarınızı səsləndirəcək və ekspertlər sualları cavablandıracaq. Siz də davamlı aktiv olun və deməli, yəni daha çox faydalanmağınız üçün bütün sualları soruşun. Deməli, yoldaşlar, müəyyən etdiyimiz, yəni danışdığımız kimi ilk öncə marketinq analitikasında, marketinq və satışda datanın tətbiqləri haqqında danışacağıq. Kamal müəllim, son vaxtlar, yəni Business Insider, Bloomberg, bu kimi saytları demək olar ki, hər gün girəndə minimum 5-10 məqalə görürük məhz data ilə bağlı və demək olar ki, bu məqalələrin də bir çoxu marketingə və ya satışa bağlanır. Bunun haqqında sizin soruşmaq istəyərdik ki, data marketing və satışda necə tətbiq olunur və söz sizdən. Çox sağ olun, İsabay, təşəkkür edirəm. Hörmətli qonaqlarımızı, ekspertlərimizi salamlayıram və əziz izləyicilər, xoş gördük hər birinizi. Təşəkkür edirəm sualınız üçün. Yəni, siz bugünün qaynar nöqtəsində toxunmuş oldunuz. Biz də öz növbəmizdə bu sual cavablamağa çalışaq. Yəni, indiki dövrdə, belə deyim, yeni neft dediyimiz yeni data erasına keçmişik. Artıq bütün şirkətlər bəlli şəkildə bu sahədə istər satış olsun, istər marketinq olsun, istər risklərin idarə edilməsi olsun, istər maliyyə tərəfi olsun, hər biri bütün qərarlarını, belə deyim, təhlillər əsasında, nəticələr əsasında qərar verməyə, yəni qərar almağa çalışır. Yəni ənənəvi ekspertlərindən artıq rəqəmlərin bizə deyəcəyi və təhlillərin, analizlərin ortaya qoyacağı bir sonuçlarla, analizlərlə qərar verməyə çalışırıq artıq. Yəni, bunlar da təbii ki, zaman özünü bu dövrə artıq gətirdi o tələblərə ki, ekspert rəyləri bir yerlərə qədər məhdudlaşır. Bir yerdən sonra artıq, belə deyim, o müştəri davranışları olsun, maliyyə davranışları, o şirkətin maliyyə davranışları və ya risklərin hesablanmasında mütləq şəkildə analitik hesablamalarda mütləq şəkildə istifadə etmək lazımdır. Yəni, sizin sual cavablandırdığınız kimi, artıq satış və marketinq analitikasında ənənəvi marketinq, klasik marketinqdən artıq bir növ çıxışlar, yəni uzaqlaşmalar başlayıb, hansı ki, rəqəmsal marketinq üzərində formalaşır bütün marketinq və satışlar da eyni zamanda. Satışlara əsasən yeni, belə deyim, leadlərin generasiyası olması, lead generation falan məsələləri var ki, hansı ki, bunlar da hamısı data modelləşmə, data analitikası əsasında formalaşır. Artıq şirkətlər böyük həcmdə, yəni departamentlər yaradırlar ki, sırf data analitikası üzərində satış və belə deyim, marketing proseslərini həyata keçirsinlər. Satışlarda indiki dövrdə artıq məsələ biraz belə deyim, cəryanını dəyişib, hansı ki, böhran dövründə məsələ böhrandan əvvəlki dövrə nisbətən biraz fərqlidir artıq. İndiki dövrdə şirkətlər daha çox loyal müştərilərə fokuslanmağa çalışırlar. Yəni, yeni müştərilərin cəlbi biraz çox da indiki dövrdə belə hunting metodlarından deyil, yəni cəlb edici metodlardan deyil. Çünki müştərilər özü bu
belə deyim, təkliflərə reaksiya vermələri daha elastik deyillər, yəni qeyri-elastiklər buna qarşı. Çünki elə bir bu böhran dövründə onlar düşünürlər ki, bəzi sıxıntılar ola bilər. Mən məsələn, belə deyim, xidmət göstərən bir sektoru, mənə xidmət fəaliyyət göstərən bir şirkəti tərk edib başqa bir yerə getsəm, yəni churn olub başqa bir yerə keçməsi artıq digər məsələlərdə ola bilər ki, orada olan gözləntilər bunun gözləntilərini qarşılamasın. Yəni bu gözləntilərin belə deyim, o iflasa uğraması müştərilərdə artıq bir növ çaşqınlıq yarada bilər deyə şirkətlər daha çox belə deyim, hal-hazırda loyal müştərilər üzərində fokuslanmaya çalışıblar və yeni xidmətlərin yaradılması üzərində işləyirlər. Bir növdə olaraq bu elə bir dövrdür ki, bu böhran dövrü. Data ilə işləmək və onun satış və marketingə tətbiqi, belə deyim, yeni müştərilərin cəlbi artıq bir növ olaraq böhrandan sonrakı dövrdə özünü göstərmiş olacaq. Çünki indiki dövrdə şirkət özü öz belə deyim, yeni müştəri cəlb eləməsə belə o reputasiyasını digər qeyri müştərisi olan müştərilər üzərində artıq göstərməyə başlayır. Yəni xidmət sektoru olsun, istər digər sektorlar olsun, bu sektorda artıq onlar öz belə deyim, bazarda göstərdiyi, məsələn, böhran dövründə digər şirkətlərdən öz rəqabət üstünlüklərini göstərirlər. Bu təkmil rəqabət bazarında öz üstünlüklərini göstərə bilsələr bu belə deyim, böhran dövründə, böhrandan sonrakı dövrdə ciddi şəkildə çörüm prosesi baş verəcək. Çünki belə deyim, böhran dövründə öz xidmətini kifayət qədər loyal müştərisinə çatdıra bilməyən şirkətlər ciddi şəkildə böhrandan sonra çörüm prosesi də qarşılaşacaqlar, hansı ki müştəriləri onları tərk etmə prosesi olacaq. Yəni bu qaçılmaz şəkildədir. Bəs bu churn dediyimiz hansı ki müştərilər bizim şirkəti tərk edib başqa şirkətə getməsi, bu proses data ilə necə izlənir və biz bu prosesin öncədən qarşısını ala bilərikmi və ya burada tutaq ki itirdiyimiz müəyyən xərclər var da bu loss-u necə daha optimize edə bilərik? Bunun haqqında danışardıq. Yəni churn prosesi əslində bir belə deyim, özü bir böyük prosesdir. Şirkətlər tərəfindən satış və tərəfində həyata keçirilir. Churn iki şəkildə ola bilir. Yəni yeni müştərilərin belə deyim, iti cəlbi və itirilməsi və bu insan resursları tərəfində də ola bilir. Biz ancaq satışdan və marketing tərəfindən bugün danışacağıq deyə. Satışda churn prosesi hal-hazırda böyük şirkətlərdə çox diqqətli şəkildə izlənilir və analitik metodlar, modellər əsasında aylıq olaraq, rüblik olaraq, illik olaraq çörüm prosesləri izlənilir. Yəni hansı işçilər, özür istəyirəm, müştərilərin tərk etmə riskləri çox olan müştərilərimiz var. Hansı riski daha yüksəkdir, hansılar daha loyal qala bilər deyə bu müştərilər üzərində mütəmadi modellər qurulur və onun üzərində kampaniyalar dizayn edilir. Yəni bir növ satışın belə deyim, stabilləşməsi və artan templə davam etməsi üçün mütəmadi churn prosesini izləyir şirkətlər. Yəni ki, bu churn prosesinin sabit saxlanılması və yeni müştərilərin, yeni lead generation həyata keçirilməsi çox önəmli faktorlardan biridir bu dəqiqə şirkətlər üçün. Yəni bu churn prosesi əsasında artıq biz müəyyən analitik modellər əsasında və past customer behavior dediyimiz, yəni müştərilərin bir daha əvvəlki göstərdikləri davranışlar əsasında biz müəyyən eləyə bilirik ki, hansı müştərilərimiz bundan sonra yəni növbəti stepdə artıq bizi tərk edə bilər, bu churn-ə düşə bilər. Yəni bunların da qarşısını almaq üçün ilk öncə prediktiv modellər dediyimiz analitik modellər qurulur və bu modellər əsasında həmin qrupa düşən müştərilər üçün fərqli bir seqmentasiya yaradılır. Həmin seqmentasiya əsasında artıq onlara fərqli bir kampaniyalar dizayn olunur, fərqli belə deyim, marketing, digital marketing üzərindən fərqli şəkildə onlar üçün belə deyim, sosial şəbəkələr üzərində onlar target olunur. Yəni ki, və ya fərqli şəkildə onlara bulk şəkildə SMS-lərin göndərilməsi və bu kimi və ya real time SMS-lərin göndərilməsi falan. Bu sırf bu müştərilər üçün, hansı ki churn prosesi üçün daha elastik olan müştərilərdir. Onları şirkətdə loyallığın təmin edilməsində churn prosesi çox önəmli rol oynayır. Mən siz slide share eləyə bilsəz, mən bir iki şey göstərmək istəyərəm.
Görünür. Bəli, böyle de bize biraz zahmet olmasın. Hal-hazır ki dövr için yoldaşlar, esas meselelerden biri şirketlerde talep olunan, yani analitiklerden talep olunan esas meselelerden biri customer churn analysis'in doğru şekilde, böhran dövründe doğru şekilde hayata geçirilmesidir. Yani bu dövrdə yine deyirəm, hal-hazır ki dövr için churn'ın reyti müəyyən qədər stabil qalacaq. Çünkü müştəriler öz xidmət aldıqları sektoru veya xidmət aldıqları şirketleri tərk eləməkdə daha biraz belə deyim, çəkingəndirlər. Çünkü karşılaşacakları məsələ ilə bağlı sınıqları, sıxıntı olduğu halda, yani daha sonraki prosesdə geri qayıtmaq biraz çətin olacaq. Onun için çalışırlar ki, hələ ki bu xidmət aldıqları sektordakı öz stabil xidmətlərindən istifadə eləsinlər. Ama yine qeyd elədiyim kimi, bayaq növbəti dövrlərdə, məsələn, böhrandan sonraki dövrdə, böhrandan sonra iki dövr dediğim halda, yani bu karantin müddəti bitdikdən sonra ciddi şəkildə böhran kimi şirkətlər için yaşanacak. Bu da hansı ki müştərilərin çörn olmasında özünü birbaşa şəkildə göstərəcək. Değerli ekspertlerimizden olan Ramil müəllim de qeyd elədiyi kimi, bu ilin son araştırmaları göstərir ki, yəni marketing xərcləri, səhv eləməsəm, 660 milyon belə bir rəqəm demişdilər, ama bu il onun daha çox bu rəqəmə çatacağını demişler, ama bu böhran vəziyyəti ilə əlaqədar olaraq bu xərclərin daha da aşağı düşəcəyi gözlənilir. İkinci slayda keçə bilərik. Ve növbəti slayda keçə bilərik. Elbette keçirildi. Görüntü var. Demek burada mən qeyd eləmişəm ki, mənə ən çox böhran ve böhrandan əvvəlki dövrlərdə belə deyim, ünvanlanan suallardır ki, hansı ki daha çox sosial şəbəkələr üzərindən veya birbaşa əlaqə nömrələri vasitəsilə soruşurlar ki, yəni bu daha çox böhrandan əvvəlki dövrü təzahür edir özündə. Müştərilərimiz bizi niyə tərk edir? Hansı müştərilərin bizi tərk etmə riskləri daha çoxdur? Yəni adamlar mütəmadi olaraq müştərilərə xidmət göstərirlər, yeni xidmətlərin yaradılmasını həyata keçirirlər. Yeni xidmətlər üzərində customer satisfaction prosesini daha da gücləndirməyə çalışırlar, amma sonda müştərilərimiz bizi niyə tərk edir adlı bir sual formalaşır bunlardakı. Yəni biz axı düşünürdük ki, kifayət qədər müştəriyə xidmət göstərmişik və bu xidmətin qarşılığında yəni müştərilərimiz bizi niyə tərk edir? Diğer sual ise hansı müştərilərin tərk etmə riski çoxdur? Yani bunlar bu birinci sualdan kaynaklanır aslında. Yani eğer bunlar görürler ki yeni şirketler görürler ki artık böyle loyal müştərilərimiz belə, bizim düşündüğümüz loyal müştərilərimiz, hansı ki biz onlara kifayət qədər yaxşı xidmət göstəririk, amma bizi tərk edirlər. Onlarda da sual yaranır ki, hansı müştərilər bizi tərk etmə riski daha çoxdur? Veya sonra yeni müştərilərin cəlb edilməsi kimi hansı tip addımlardan istifadə etmək lazımdır ki, yeni tip müştərilərin cəlb olunsun. Yenə müştərilərin tərk etmə məsələsini müəyyən edilməsində mən bayaq qeyd elədiyim kimi churn modelləri qurulur ki, hansı ki biz əsas onun əsasında müəyyən edə bilirik ki, müştərilərin hansı faktorları, hansı variable'lar bizim göstərdiyimiz faktorlar bu müştərilərin şirkəti tərk eləməsində daha çox təsir göstərir. Və o məsələlərinin, yəni bu təsir edən faktorların optimallaşdırılması əsasında biz müştərilərdə daha çox bundan sonraki məsələ artıq retention prosesinin optimize edilməsidir və kampaniyaların təşkil edilməsidir, hansı satış və marketing tərəfində. Yəni daha yaxşı kampaniyaların dizayn olunması artıq müştərilərdə loyallıq proseslərini həyata keçirir. Yəni siz, belə deyim, aylık bir nümunə olaraq üzərindən geçsəm, bu telekom sahəsində belə nümunə versək, məsələn bir müştərinin aylık income'ını estimate eləyə bilsək və onun aylık bizim təklif elədiyimiz kampaniya, data paket kampaniyalarından istifadə elədiyini müqayisə eləyə bilsək. Yəni biz görürük ki, orada məsələn daha çox görsəri ki, müştərilərin daha çox tərk eləmə, belə deyim,
accuracy tərəfi, o prediktiv tərəfində daha çox təsirləyən faktor hansı ki paketin onları qane etməməsidir. Nəinki aylıq gəlirləridir. Biz artıq onun üzərində bu təqdim edilən, onlara təqdim edilən paketlər və bu tip müştərilər, bu segmentasiya müştərilər üçün artıq yeni paketin dizayn olunmasına həyata keçiririk. Və bu kampaniyaların həyata keçirilməsi nəticəsində müştəri loyallığı daha da belə deyim, möhkəmləndirilir, churn rate-ləri daha da aşağı düşmüş olur. Yeni müştərilərin cəlb edilməsində hansı tip addımlar atılmalıdır? Bunun üçün daha çox yeni müştərilərin cəlb olunmasında lead generation dediyimiz proseslərdən istifadə edirik ki, hansı ki bizim hal-hazırda loyal müştərilərimizin davranışlarını analiz edərək yeni tip müştəriləri orada cəlb etməyə, yəni eyni tip davranış göstərən yeni müştəriləri də eyni şəkildə öz loyal müştərilərimizə qatmağa çalışırıq hər zaman. Əlavə bir sual olaraq hər zaman soruşulur ki, məsələn, müştərilərimiz bizim XY adlı məhsulu alır, digər hansı məhsulu sata bilərəm. Yəni ki, belə deyim, müştərilərə bu cross-sell üçün daha çox keçərlidir bu proses, cross-sell satışlarını həyata keçirəndə. Yəni, onlar daha çox maraqlıdır ki, onlara biz deyir ki, müştərilərimiz X və Y adlı XY şərtidir, yəni adlı məhsulları bizdən alırlar. Amma biz hər iki halda əlavə bir məhsul təklif edəndə müştərilər o məhsulu da istifadə etməməyə üstünlük seçirlər. Yəni ki, biz necə uyğunlaşdıra bilərik ki, müştəriyə növbəti addımda təklif olunacaq məhsulumuzu, yəni birbaşa satışını həyata keçirə bilərik. Bunun üçün də yenə dostlar, data əsasında, yəni sizin past data dediyiniz customer behavior əsasında qurulan analitik modellər, yəni satış yönlü modellər əsasında biz müəyyən edirik ki, yəni bu tip müştərilər var ki, hansı ki bizdən hal-hazırda məhsullarımız və ya xidmətlərimizdən istifadə edir. Onların növbəti addımlarda hansı xidmət və ya məhsulları satmış edə bilərik. Bunu da əsas datanın ən çox üstünlük təşkil etdiyi. Yəni burada artıq ekspert rəylərinə formalaşılmır. Yəni ekspert rəyləri artıq bir kənarda qalır. Belə deyim, birbaşa olaraq customer behavior test data əsasında analitik modellər qurularaq, prediktiv modellər qurularaq artıq bu proses həyata keçirilir. Və satış kanallarının müəyyən edilməsi məsələ var ki, məsələn, məhsullarımızı hansı satış kanalları ilə daha yaxşı şəkildə sata bilərik. Bu da deyim kimi customer segmentation prosesidir. Yəni biz müştəri davranışları, müştərilərin belə deyim, info məlumatları, məlumatlarına əsaslanaraq müştərilərimizi birbaşa analitik modellər əsasında segmentləşdirir və bu segmentləşdirmə əsasında müəyyən edirik ki, hansı satış kanalları bunlar üçün daha uyğundur. Yəni ki, biz birbaşa müştərini target etdiyimiz rəqəmsal belə deyim, marketing üzərindən mi satsaq daha effektiv olar, yoxsa telesales satışlar üzərindən satsaq mı? Məsələn, cold calling satışlara üstünlük versək mi, daha yaxşı satışlar həyata keçirə bilərik. Yəni, bunlar çox önəmli rol oynamaqdadır. Çünki, belə deyim, biz müştərilər segmentləşdirmədikdən öncə bunlara fikir veririk və segmentləşdirməsək müştəriləri, yəni segment halına gətirməsək müştəriləri, artıq biz, belə deyim, hansı müştərilər ki, biz onları telesales dediyimiz cold calling prosesi əsasında sata biləcəyimiz müştəriləri rəqəmsal marketing üzərindən belə deyim, target eləməyə çalışsaq, bu bizim birbaşa marketing xərclərimizi artıracaq. Yəni, bunun ROI-si daha aşağı olur. Nəinki xərclərimizi daha da optimallaşdırmaqda bizə maneçilik yaradır. Bunun üçün cost optimization prosesi və marketing xərclərini optimallaşdırmaq üçün mütləq şəkildə segmentləşdirmə prosesini həyata keçirmək lazımdır. Növbəti slayda keçsək, zəhmət olmasa. Bu əslində customer churn modeli dediyimiz müştərilər üçün churn modelinin bir nümunəsi kimi görünür. Yəni artıq belə deyim, biz analitiklər və ümumiyyətlə data analitikasını həyata keçirən şirkətlər prosesə bu şəkildə baxmağı üstün tuturlar. İlk öncə onlar loyal müştərilərini müəyyən edirlər. Hansı ki dairə ətrafında siz görürsünüz ki, onların loyal müştərilərə daha çox birinci loyal müştərilərin o dairəsini müəyyən edirlər ki, onlar üçün mütəmadi həyata keçirdikləri prosesi
normal şəkildə həyata keçirsinlər. Sonra isə ikinci stepdə duran mərhələ biznes dəyəri yüksək olan və riski yüksək olan müştərilərdir. Hansı ki, bu bizlə belə deyim, aylıq olaraq xidmət, mal və xidmətlərdən yüksək şəkildə istifadə edir. Yəni şirkətə gəlirliyi daha çox təsir edən müştərilərdəndir, amma risk yüksək risk altındadır. Hansı ki, bunu bizə çörün modeli geri verir ki, yəni bu müştərilərin sizi tərk etmə faizi daha çoxdur. Amma hal-hazırda bizlə hələklər ki, bu prosesi həyata keçirirlər. Yəni bizim mal və xidmətlərimizdən istifadə edirlər. Bunlara bu qrup formalaşır. Yəni bu qrup formalaşdıqdan sonra bayaq qeyd elədiyim kimi bu tip segmentdə olan müştərilərə fərqli bir kampaniyalar təşkil olunur ki, bunları loyal müştərilər sırasına geri qaytara bilək. Digər məsələlər isə digər biznes dəyəri yüksək aşağı olan müştərilər, hansı ki, yüksək risk dediyimiz, yəni artıq bu churn olub. Bu tip müştərilərə də fərqli kampaniyalar həyata keçirilir ki, hansı ki, retention etmək üçün, yəni müştərini xidmətə qaytarmaq və mal və xidmətlərdən istifadə eləməsi üçün, geri qaytarmaq üçün istifadə olunur. Bu tip modellərdə daha çox bu tip müştərilərə daha çox digər təkmil rəqabət bazarında bizim rəqiblərimizin, yəni bu tip müştərilərə göstərdiyi xidmətlərlə bizim bu tip müştərilərə təklif edəcəyimiz xidmətlər komparativ şəkildə və onları daha çox üstələyəcək şəkildə həyata keçirilməyə çalışır ki, müştəriləri daha çox loyal müştərilər qrupuna qaytarmaq mümkün olsun. Çünki artıq bu bizi körün olub getmiş müştəridir. Yəni bunun bu tip müştərilərin geri qayıtması üçün artıq fərqli belə deyim müştərilərə yəni bizim xidmətimizdən faydalanmağın və onlar üçün nə qədər bundan sonra dəyərli olacağını və cost saving olacağı və ya daha çox dəyər qatacağını anlatmak için farklı kampanyalar dizayn olunur ve bu tip müşterilərə yönlendirilir. Diğer grupta ise biznes değeri yüksek olan ve aşağı olan riskli müşterilerdir. Yani ki bu müşteriler esasen dediğimiz gibi bizim loyal müşterilerimizdir. Xidmətdən mütəmadi istifadə edən müşteriler, mal ve xidmətlerimizden mütəmadi istifadə edirlər. Biz çalışırıq ki, bu tip müştərilərin loyallığın təmin edilməsində artıq yeni kampaniyaların dizayn edilməsi deyil, yeni mal və xidmətlərin yaradılması kimi prosesi həyata keçirək. Yəni, loyal müştəriləri, belə deyim, loyallığın təmin edilməsi üçün artıq yeni tip, yeni məhsul və xidmətlər, yəni müştəri, customer satisfaction artıracaq. Yəni, indiki dövrdə, baxın, bu karantin dövründə loyal müştərilər üçün daha çox uzaqdan, yəni məsafədən bütün proseslərini, istər biznes proseslərini, istər biznes əməliyyatları olsun, istər digər proseslərini həyata keçirəcək onlayn prosesləri şirkətlər bu loyal müştərilər üçün bu qrupda fərqli bir produktlar yaradırlar artıq. Hansı ki, ola bilər ki, o produktlar, yəni bizim dediyimiz bu mal və xidmətlər karantin dövrü bitdikdən sonra öz əhəmiyyətini itirmiş olacaq. Amma bu dövrdə loyal müştəriləri loyallığın təmin edilməsi üçün bu tip məhsullar hal-hazırda şirkətlər tərəfindən təklif olunur öz loyal müştərilər üçün. Əlavə bir keçid eləyə zəhmət olmasa. Yəni, ilk öncə desək ki, bu customer churn prosesi hansı şəkildə olur? Ümumi bir, belə deyim, görünüş verməyə çalışaq. İlk öncə DBA dediyimiz database-lər üzərində bu müştəri customer behavior, customer infolar hamısı formalaşır. Yəni, bizim pulumuz, data pool formalaşır ki, bunlar hamısı müştəri məlumatları, müştəri davranışlarını özündə təzahür edir. Bunun əsasında artıq biz, bunlar bir neçə faktorlara bölünə bilər. Hansı ki biz ilk öncə demoqrafik faktorlar dedikdə müştərilərin demoqrafik məlumatlarını bir şəkildə formalaşdırırıq. Sonra onların belə deyim, həyata keçirdiyi əməliyyatlar fərqli bir database üzərində formalaşır. Servisdən istifadə etmələri, sonra billing dataları, sonra product məhsulları, sonra marketing dataları. Yəni bunlar hamısı bir ümumi şəkildə toplandıqdan sonra artıq biz bu churn prosesini belə churn modelini qurmuş oluruq. Yəni churn modeli üçün hazır datanı bir yerə toplamış oluruq. Bundan sonraki məsələlər datanın analiz olunma prosesləridir ki, hansı 4 stepdə həyata keçirilir.
Birinci step əsasən deskriptiv analitikadır ki, müştərilərin məsələn hansı davranışları göstəriblər. Sonra bu deskriptiv analitika əsasında biz diagnostik analitikanı həyata keçiririk ki, bütün baş verən prosesləri diaqnoz eləməyə diaqnoz edirik. Sonra diaqnoz prosesindən sonra artıq prediktiv analitika gəlir ki, biz yəni nə baş verəcək onu müəyyən eləməyə çalışırıq. Artıq prediktiv analitika data analitikasında ən belə deyim böyük hissəni özündə götürür. Bununla bərabər prediktiv analitikadan sonra gələn mərhələ prospektiv analitikadır. Prospektiv analitika nədir? Prediktiv analitika nəticəsində biz müəyyən edirik ki, gələcəkdə nə baş verəcək. Prospektiv analitika əsasında isə biz onu gələcəkdə baş verməsi üçün mümkün həll yolları axtarırıq, biznes həllər axtarırıq. Yəni prediktiv analitika əsasında biz müəyyən eləmiş oluruq ki, tamam, yəni bizim bu risk altında olan müştərilərimiz və bu tip müştərilərimiz var. Tamam, bunları artıq müəyyən elədikdən sonra prospektiv analitika özünü göstərməyə başlayır ki, yəni tamam biz müəyyən eləmişik ki, bu proseslər baş verəcək. Bunların proseslərin baş verməsini, yəni həyata keçməsini və ya belə deyim, loyallığın artırılmasını və ya da ki, müştərilərin körün prosesindən geri qaytarılmasını həyata keçirmək üçün artıq prospektiv analitika dediyimiz proses həyata keçir. Prospektiv analitika əsasında biz kampaniyalar dizayn edirik, müştəriləri target edirik, kast müştərilərimizi segmentləşdiririk. Yəni loyallığın artırılması üçün yeni məhsullar çıxarırıq. Bunlar hamısı birbaşa prospektiv analitika əsasında özünü göstərir ki, yəni bunları necə həyata keçirə bilərik. Sonra bundan sonraki mərhələdə artıq prospektiv analitikadan sonra baxın, yəni prediktiv analitika əsasında biz müəyyən edirik ki, high risk körün olan müştərilər var, loyal müştərilərimiz var, bir də moderate loyal olanlar var. Bu qrup müştərilər artıq segmentləşdikdən sonra, yəni aşağıdakı intelligent segmentation göstərir ki, biz artıq müştərilərimizi segmentləşdirmişik. Yəni artıq prospektiv analitikanın öz sözünü deməsi vaxtıdır. Artıq bu prosesdə data analitiklərlə bərabər şirkətlərin marketing departamenti, şirkətlərin marketing departamenti, müştərilərin kampaniyalar şöbələri və ya digər satış və belə deyim, satış kanalları birlikdə prosesi həyata keçirməyə çalışırlar. Yəni bu prosesdə çalışırlar ki, prospektiv analitik əsasında onların hədəflər qoyduqları, target elədikləri bu tip proseslər artıq reallaşmış olsun. Kör modeli əsasında hər zaman analitiklər çalışırlar ki, məsələn, kör model əllərində olduğu zaman bir də əlavə kör modeli üzərində, yəni alternativ kör modelləri hər zaman hazırlayıb şirkətlərdə, öz departamentlər daxilində və müştərilər üçün təqdim edirlər. Bunun əsasında biz kör modelində kör prediction çıxır. Bizim dediyimiz prediktiv analitika hissəsidir bu kör prediction. Turing Prediction'dan sonra ise Campaign Optimization meselesinde artık bizim bayağı tanıştığımız perspektif analitik özünü gösterir. Hansı ki bu müşterilerin yani perspektif tarafında artık bu Turing modelinin reallaşması, belə deyim, successful olması için hansı tip kampanyaların optimizasiya olması prosesi danışılır. Növbəti mərhələdə artık campaign evolution olur. Yani əgər biz bu tip müştərilər üçün bir segmentləşdirmə apardıq və biz körün prosesini həyata keçirir, körün analitikasını həyata keçirəndən sonra biz artıq kampaniyanı evolution edirik ki, bu tip müştərilərimiz hansı ki yüksək risk altında olan körün olma riski yüksək olan müştərilər bizi tərk etdi mi, yoxsa loyal müştərilər sırasına mı daxil oldu? Bu kampaniyaların belə deyim, bir növ modelin successful, unsuccessful olması məsələsini özündə təzahür edir. Əlavə suallar varsa İsabəyə cavablandıra bilərik. Çox teşekkür ederim Kamal Bey. Sorular sonra seslendirilecek. Çok teşekkür ederim bir daha çıkışınız için. Hazırda növbəni Çınar vermek istedim. Çınar Əlim, sizden maliyyə sahələrində datanın tətbiqləri haqqında təcrübələrini bölüşəcək. Buyurun Çınar. Çok sağ olun İsabəy. Deməli, bugün çıxışımda istəyirəm ki, sizin də qeyd
dediğiniz kimi data analytics'in finance'la tətbiqlər haqqında danışım. Çalışdığım qədər yığacağam, danışacağam. Sırf praktiki tam eləyəcəm ki, izləyicilərimiz də yormayaq. Deməli, ilk öncə gəlin. Görə bilirsiniz prezentasiyanı? Aha, bəli, əladım. Deməli, gəlin birinci başlayaq. Mən ümumi biraz danışmaq istəyirəm. Ondan sonra sırf sahələrə gedib baxarıq finance'da. Deməli, ümumiyyətlə biz financial analysis dediyimiz zaman həmin tipdə proyektlərdə, yəni əslində biz həmişə data-nı istifadə edirdik. Yəni həmişə data analysis bizim ən önəmli toolumuz oldu. Amma indiki data analytics ilə təbii ki bizim əvvəldə istifadə etdiyimiz data analytics arasında dağlar qədər fərq var idi. Niyə? Məsələn, əslində bu iki səbəb var idi. Birinci səbəb o idi ki, əvvəlki dövrlərdə yəni nə IT bu qədər inkişaf eləməmişdi, nə də statistika elmi bu qədər inkişaf eləməmişdi və ya inkişaf eləsə də biz öyrənmirdik. Hal-hazırki dövrdə amma həm IT-nin istər hardware, istər software tərəfində inkişaf eləməsi, yəni nəzərdə tuturam. Hardware tərəfində məsələn 1900-cü illərdəki gedən kompüterlərə baxaq, məsələn indikilərə baxaq. Əvvəl məsələn 100 dənə data-nı proses eləmək üçün 10 saat vaxt tələb olunur. İndi saniyələrlə Python-da ardı saniyələrlə məsələn hesablaya bilirlər. Nəinki 100 dənə, hətta milyonlarla data-nı saniyələr içində hesablaya bilirlər. Bir əsas inkişaf edəcəyi faktor buydu. İkinci də softwarelərin təbii ki inkişaf eləməsi. Məsələn, əvvəl bir statistik elmində müəyyən analizlər olsa da, tutaq ki, multiple regression-də və ya non-linear regression-lar analiz edəndə, yəni bunu kağızda oturub böyük düsturlar eləmək təbii ki, çox çətin idi. Yəni, özdə hər bir data, fərqli-fərqli datanı bu analizlər üstündə eləsə, görün nə qədər vaxt tələb edir. Və fiziki olaraq o mövcud da deyil. Amma hal-hazırda softwareların onları bizim əvəzimizə, özdə saniyələrlə eləməyi, həmin bu data analytics, yəni prosesini artıq boom eləyən faktorlardan birinə gəlib çevirdi. Digər tərəfdən statistikanın, yəni onsuz da analizlər var idi statistikada, indi də əlavə olunur yeni analizlər. Amma biz dərindən öyrənmirdik ki, yəni istifadə elə bilmirdik. Düzdür, hal-hazırda artıq o statistik elmini də dərindən öyrəndikcə, həm statistika, həm də digər tərəfdən IT biliklərini yığcamlaşdıranda artıq data analytics önəmli bir tool halına əmələ gəlib. Biz də indi çalışdığımız qədər integrated olmağa çalışırıq data analysis toollarını. İndi deməli, mən burada bir nüansı da demək istəyirəm. Məsələn, çox adamda belə bir sual olur ki, mən ancaq məsələn data analysis finance yönündə öyrənirəm məsələn. Əslində, yəni məsələn, biz yaxşı bir CFO ola bilməmiz üçün son məqsədimiz odur da, düz bir maliyyəçi oluruqsa, yəni ən yüksək bizim qalxacağımız nöqtə CFO və CEO vəzifələrdir. Yəni, çox adam fikirləşir, mən finance-i bildim, bəsdir. Məsələn, bizdə mühasiblər də onu deyir, ancaq mən məsələn, mali kodunu bildim, bəsdir, vergi mənlik deyil. Əslində, elə olmamalıdır. Məsələn, biz bir CFO yoxsa, o qərar vermək istəyiriksə, orada biz universal hər şeyi bilməliyik. Necə? Məsələn, Kamal bəyin də qeyd elədiyi kimi, marketing departmentı analiz edir, düzdür, data analysis tool-larla proyektlər çıxarır. Biz, məsələn, bura investisiya eləməliyik, bu müştərilər cəlb eləməliyik. Təbii ki, ora məbləğin həmin vəsaitin verilməməyi, yoxsa verilməyi, təbii ki, CFO-dan asılı, düzdür. İndi CFO cəlb etsə ki, mən ancaq bilmirəm, mən marketing departmentı analiz edir, mən heç nəyə baxmıram, olmayacaq. Yəni, biz əgər istəyiriksə ki, o data analytics tool şirkətimizin önəmli toolunu əmələ gətirsin, Kama bəng edilədiyi kimi loyal müştəriləri, könlü düzgün tətbiq eləyək, onda həm CFO bilməlidir, həm marketing departmentı bilməlidir ki, integrated bir proses orada yaradaq. Eyni formada, Dimçay bəng ediləcək risk management tərəfdə data analytics toollar var, düzdür. İndi, təbii ki, CFO qərar verəndə ki, həmin vəsaiti biz yatıraq yoxsa yox, riski də ölçməlidir, düzdür, financial riskləri ölçməlidir, non-financial riskləri ölçməlidir. Məsələn, mən deyə bilmərəm ki, risk management departmentı öz işini görüb, mən heç nəyə baxmıram. Olmaz. Mütləq onlar da challenge eləmək lazımdır. Bəlkə yeni fikirlər çıxdı. Bəlkə onlar nə isə diqqətindən qaçırdılar. Düzdür. Ona görə çalışdığımız qədər, məsələn, hal-hazırda uşaqların ən çox sual verdiyi, məsələn, ACC sertifikanı gedir, yoxsa data-nı öyrənək. Olmamalıdır elə bir şey. Yəni, Azərbaycanda hal-hazırda ən böyük boşluq elə odur. Məsələn, finance-da ya data bilən var, o qədər düzdür Azərbaycanda belə deyim, mütəxəssis səviyyəsində təbii ki, data bilən, hələ ki, yeni inkişaf edir deyə azdır. Amma ya finance yaxşı bilən var, ya da data-nı yaxşı bilən var. Yəni, ortaqda hər iki skill-i özündə cəmləyən, yəni mütəxəssislər çox azdır. Ona görə əslində biz çalışdığımız qədər ikisini, məsələn, eyni anda öyrənmək lazımdır. Eyni formada, məsələn, marketingdə, zaman data analitikisi marketingdə biz tətbiqini öyrəniriksə, həm marketingin nəzəri hissələrini öyrənmək lazımdır, həm də data analitikisi oynan bir yerdə öyrənmək lazımdır ki, tətbiqini doğru bacara bilir. İndi gəlin məsələn sırf spesifik sahələr, məsələn finance-da biz harda tətbiq edirik, əvvəl necə idi, indi necədir, o hissələrə baxaq. Deməli, bu gün mən əsas finance-da düzdür, tətbiq olunası yerlər çoxdur, amma sırf 5 dənə ən çox tətbiq olan hissədən danışacağam. Burada gördüyünüz 5 dənə müddəa. Gəlin bir-bir üstündən keçək.
Financial modeling, təbii ki, ən çox tətbiq olunan hissəmiz financial modelingdir. Mən də məsələn öz proyektlərimizdə hardasa praktikadan hiss edə bilərəm ki, ona yaxın financial modeling mən tərtib eləmişəm. Əvvəllər mən özüm də məsələn hiss edirəm artıq data tool-larının inkişaf olması. Necə? Məsələn, əvvəl biz sadəcə olaraq modeling eləyəndə, məsələn, modeling nədir, bilincə onu deyim. Əvvəlkinin datasına əsasən növbəti dövrlərdəki rəqəmlərin prediction. Yəni necə olacaq? 5 il sonra. Məsələn, investor gəlib bizə deyir ki, mən investisiya eləmək istəyirəm bu sahəyə. Və yaxud istiqamətimi dəyişdirmək istəyirəm. 5 il sonra profitim nə qədər olacaq? Gəlirim nə qədər olacaq? Mənfəətim nə qədər olacaq? Və yaxud pul nə qədər qoymalıyam? İndi təbii ki, əgər bu sıfırdan yaranan bir biznes, yəni startapdırsa, təbii ki, bu tipli hallarda data analysis o qədər də köməyimizə çatmır. Amma o ki, köhnə bir biznesi artıq inkişaf etdirmək istəyirlər, yeni marketing kampaniyası keçirmək istəyirlər, bax burada data analysis tulları ən önəmli tullarımızdan biridir. Necə? Biz əvvəl məsələn sırf correlation məsələn istifadə edirdik. Sən bu iki variable arasında məsələn correlation-a baxırdın. İndi artıq məsələn regression çıxıb. Düzdür, multiple regression tulları çıxıb. Yəni advanced tullar. Onu istifadə etməklə artıq daha yaxşı predict edə bilərik. Növbəti illərin məlumatları nə olacaq? Ona görə modeling də, yəni bu regressionlardır. Məsələn əvvəl biz belə edirdik. Əgər iki nə variable arasında xətti əlaqə var idisə, hə, orada nəsə tapa bilirdik. Xətti deyilsə qalırdı. Heç nə, sual əsasında. Amma indi nədir? Məsələn non-linear regressionlar var, correlationlar var. Düzdür, o tulları öyrəndikcə artıq və onlar da software bizim yerimizə elədikcə artıq bu da nəyə səbəb olur? Modelinglərin daha doğru olmasına səbəb olur. Məsələn, modelingdə tətbiqimiz bu cür olacaq data analytics. Sonra asset valuation-da. Bu da qeyd edəyim ki, asset və ya business valuation biz buna deyirik. Məsələn, biznesi dəyərləndirəndə bu biznesin dəyəri nədir və ya müəyyən bir asset value eləyəndə orada maliyyə ilə maraqlananlar biləcək. Bizim income approach deyilən bir approachumuz var. Məsələn, orada biz nə tapırıq? Növbəti illərdə məsələn bu aktiv və ya biznes bizə nə qədər cash flow generate edəcək? O cashin nəticəsində biz bir dəyər çıxardıq. Yenə də söhbət buradan nədən gedir? Növbəti illərdə nə qədər bizə cash generate edəcək? İndi bunu necə tapmaq olar? Təbii ki bu yeni bir biznes deyil, düzdür, yeni bir asset də deyil. Söhbət pastda əlimizdə olan asset və ya biznesdən gedir. Deməli əvvəlki illərdə bizim bir məlumatımız var bu biznes necə profit qazanır, mənfəəti nə qədər olur və ya bu asset nə qədər bizə cash flow generate edir. Təbii ki indi artıq əvvəl biz daha çox sorğu-sual üstünlük verirdik, non-financial data üstünlük verirdik. Çünki gələcəkdə axı, necə eləyək, yəni köhnə informationı o qədər tətbiq edə bilmirdik növbəti dövrlərə. İndi artıq statistik tullardan istifadə edib, biz artıq həmin köhnə ilin datalarını correlation və regressionlar vasitəsilə növbəti illərə apply edə bilib, oradan biz cash flow-ları generate edə bilirik. Təbii ki, burada bir nüans da var ki, yəni sırf ancaq bu statistik hesablamalara güvənmək doğrudurmu? Təbii ki, doğru deyil. Niyə? Çünki daha çox data, məsələn, o prediction-ə necə eləyir? Köhnə datanın əsasında. Əgər təbii ki, bu şirkət gəlib biznesini satmaq istəyirsə və ya asset-i dəyərləndirmək istəyirsə və ya yeni marketing kampaniya edib cash flow-larını artırmaq istəyirsə, deməli, köhnə dataya nəzərən yeni bir şey eləmək istəyəcək. Yəni, bu tipli hallarda sırf köhnə dataya əsaslanıb prediction eləmək o qədər doğru deyil. Həm köhnə data əsasında plus hal-hazırdakı kampaniya nəticəsində nə gözləyirik? Yəni yeni məlumatlar bizə hansı tip kəşflarımıza təsir edəcək? O məlumatları da mütləq nəzərə almaq lazımdır. Yaxşı, sonra bizim tətbiq edəcəyimiz yerlər fraud investigation ən çox data analytics-in tətbiq olunduğu yerlərdən biridir. Məsələn, nədir fraud investigation? Birinci ondan danışaq. Fraud təbii ki Azərbaycanda dələduzluq olaraq tərcümə olunur. Dələduzluq birikdi iki cürdür. Ya rəqəmləri dəyişdirik, təbii ki ən çox maliyyəçilər tərəfindən istifadə olunur rəqəmləri dəyişdirmək. Ki investor gəlib eləyək. Ya da təbii ki şirkətin daxilindəki proseslərdə məsələn bir boşluq varsa, işçilər o dəqiqəsi çalışır oradan oğurlasınlar. Yəni assetlərin, aktivlərin oğurlanmasına söhbət gedir. İndi əvvəl deməli burada məsələn tema nə idi? Məsələn mənim elədiyim arası 10-15-ə yaxın audit eləmişəm. Ən böyük elədiyim audit hardası şirkətin təsəvvürün gündə 100 min dənə transaction var idi. 100 min dənə provodka verilirdi sistemə. İndi yəni bir tutaq ki, menecer olaraq mən necə izləyə bilərəm hər işçinin verdiyi provodkaları? Düzdür, yəni o mümkünsüzdür. Yəni bir insanın onu oturub izləməyi gündə 100 min dənə transaction arasında o çox çətindir. Amma hal-hazırki dövrlərdə nə edirlər? Deməli, sistem belə baxır. O machine learning dediyimizsə nə edir? Deməli, bu işçi məndə 5 il əvvəl 5 il işləyibsə, 5 il ərzində bu işçinin verdiyi provodkaları sistemə tanıtdırırlar. İndi bu machine learning necə işləyir? Bir dəfə provodka verən kimi artıq öyrənir ki, bu əvvəlki 5 il ərzində verdiyi provodkalarla eynidirmi, yox, oxşardırmı, yoxsa yox. Oxşardırsa problem yoxdur. O ki, unusual bir transaction çıxan kimi, məsələn, necə edir? Deyir ki, 5 il ərzində bu 10 min dollardan yuxarı heç vaxt provodka verməyib. İndi gəldi 20 min verdi. Nə oldu ki 20 min verdi? O dəqiqəsi sistem bir dənə bildiriş göndərir.
Görürüz o dəqiqəsi çıxartdı. Amma mən gözlə onu necə görə bilərdim? Qeyri mümkündür. Yəni. O boyda datanı birinci saxlayacaq bir toolumuz yoxdur. İkincisi o dəqiqəsi, yəni anında o timely basis dediyimiz, yəni sistem o dəqiqəsi bu data analytics bizə onu çıxarda bilir. Fraud investigation-da bu data analytics-in bu hissəsini baxıb, yəni machine learning hissəsini tətbiq edərək çıxartmaq olar, bunun qabağını almaq olar. Financial state analysis and data driven decision making. Əslində bunu Kamal bəy də biraz toxundu. Yəni əvvəl bizim decision makinglərimiz biraz söhbət əsasında olsa da, artıq indi həm analysis toollarımız inkişaf eləyib, düzü data analysis toolları ilə, həmçinin artıq bizim decision makingimiz data-ya əsaslanır. Məsələn, indi gəlib məsələn mənə marketing departamentdə desə ki, tutaq ki, partladacağam mən satışları 200% qaytaracağam. Təbii ki, bunun bir köhnə datası da var axı. Düzdür, mütləq o datanı da nəzərə alıb demək lazımdır ki. Məsələn, ən çox bizdə biz onu harda tətbiq edirik? Investor gəlib bizə deyir ki, biznesi satmaq istəyirəm. Yeni, hardasa 2 il sonra satmaq istəyirəm. 2 il ərzə mən yeni marketing siyasəti yürüdürəm. Satışlarımı 200% artıracaq. İndi təbii ki, mən onun modeli yazmaq üçün, mən də cavab verəm axı. Düzü rəqəmləri özüm yazıram biznes planda. Investora cavab verməliyəm, bu rəqəmlər hardan çıxır. Baxıram ki, əvvəlki data-ya, məsələn, bu maksimum nə eləyibsə də 20%-30% arası qalxıb. Bu necə ola bilər ki, 1 il ərzində gəlib 200% qalxacaq? Sual altındadır. Hardan çıxartdıq bu sualı? Əvvəlki data-ya əsasən. Və yaxud əvvəlki datada rəqəmlərə əsasən, düzdür, münasibətlərə əsasən, bu correlation deyilir. Correlationlar əsasən, gələcəyin datası arasında da biz müəyyən məsələləri tapa bilərik. Məsələn, cost of sales və sales dediyimiz, tutaq ki, satışın maya dəyəri və satış arasında. Tutaq ki, investor cəbizə deyir ki, satış 200% artır, maya dəyəri amma 80% artır. Niyə? Çünki marketing siyasəti, cavab da bu olur. Təbii ki, biz orada onu challenge eləməliyik ki, əvvəlki dövrlərdə artıq belə olmayı baxır. Sən hansı siyasət yer edəcəksən ki, bu gəlib 80% düşəcək. Hə, məsələn, orada baxırıq artıq bunun cavablarına. Burada artıq bir insan təfəkkürü lazımdır ki, düzdür onu analiz eləsin. Hə, məsələn, deyə bilər ki, daha ucuz səhvlardan alacağını və yaxud müəyyən argumentlərlə təbii ki, bunu əsaslandırmalıdır. Amma əvvəl nə olurdu? Biz əvvəlki datanın arasındakı münasibətə baxmamış. Deyirdi ki, yox, marketing siyasəti varsa deməli yaxşıdır. Düzdür belə tipli qərarlar verdik, hansı ki, dataya əsaslanmayan qərarlar. Ona görə artıq bu dövrdə dataya əsaslanan qərarlar çəkisi daha da artıb. Algoritmik trading, ən çox trading burada əsas nə nəzərdə tutur? Səhmlərin alışı və satışı. Ən çox tətbiq olunan hissə finansı da bu tərəfdir. O da nədir? Səhmlərin alış-verişi əslində, yəni birja Azərbaycanda o qədər inkişaf eləməsə də, yəni ABŞ-da artıq o, belə deyim, iqtisadiyyatın 20-30% yəni çəkisini təşkil edir. Səhmdarlar yenə də brokerlardır. Təbii ki, bu böyük pul olan səhmdarlar özləri almırdı. Məyə bir broker tuturdu. Broker analiz edib bunlara deyirdi ki, yəni hansı səhm almaq lazımdır. İndi əvvəl təbii ki, hansı səhm almaq lazımdır? Tanışlarla idi. Tanış, məsələn, Warren Buffett hansı səhm aldı, demə mən də almalıyam. Yaxşı, məsələn, buna əsaslanırdı. İndi artıq brokerlar nəyə keçib? O əvvəlki datanın əsasında prediction-ları eləyə bilirlər deyə, artıq estimate eləyirlər ki, hansı səhmin gələcək dövrlərdəki dəyərinin qalxma ehtimalı böyükdür. Deməli, o səhmləri artıq investisiya eləmək lazımdır. İndi burada mən bir nüansı demək istəyirəm. Səhmlərlə yaxşı tanış olanlar əslində onu deyə bilər ki, əvvəlki data ilə, yəni onu biz technical analysis deyirik. Technical analysis ilə mən bazardan daha çox qazana bilərəm. Biraz orada bir psixiatrimiz var ki, belə bir qayda var ki, you can't beat the market deyilən bir termin var. O nə demək? Yəni mən technical analysis istifadə edib əvvəlki dövrə məlumatlarını analiz edirəm. Heç vaxt bazardan daha çox qazana bilmərəm. Səbəb də nədir? Onu izah edeyim. Çünki bazarda mən əgər o data analysis toollarını bilirəmsə, mən bazar da bilirəm. Düzdür, bazardakı brokerlar da bilir. Yəni əgər mən onu analiz edib çıxardıramsa, deməli başqa brokerlar da onu analiz edib çıxardılar. Yəni artıq o supply demand özünü tənzimləyir, həmin qiymətdə özünü göstərir. Ona görə amma burada bir nüans var. İndi deyəcəksiniz ki, yaxşı qazanmırıqsa, onda niyə eləyirik? Səbəb odur ki, çox itirməyək. Yəni əsas bizim burada baxacağımız çox qazanaq, yox, çox itirməyək. Yəni orada biz deyirik ki, sharp ratio deyilən bir ratio var. O nə demək? Yəni çalışdığımız qədər, məsələn brokerlar nəyə çalışır? Unlimited gain qazandırmağa çalışmırlar. Prosesdə hər götürdüyümüz one unit of riskə daha çox gain düşsün. Yəni nə qədər çox risk götürürük, o götürdüyümüz riskə nəzərən daha çox return qaytarır. O da təbii ki, necə gəlir? O həmin tipli səhmləri seçmək lazımdır ki. Əgər bazarda, məsələn hal-hazırda bildiyiniz kimi, ABŞ-da 1930-dan bəri, yəni ən çox səhmlərin düşməsi baş verir. Təbii ki, koronavirusun da burada böyük rolu var. Yəni indi burada, baxın, hamı itirməyə doğru gedir. Düzdür, buradakı problem odur ki,
Yəni, əsas brokerların bizə qatacağı, bu data analytics'in bizə qatacağı tool olmalı idi ki, hamı itiləndə mən digərlərindən daha az itilməliyəm. Baxın, qazanc yenə demirəm, əsas odur loss'umuzun limitli. Yəni, mən çalışdığımız qədər bazarda daha az itdim. Onu da təbii ki, necə eləmək olar? Yalnız, əvvəl yenə dediyimiz kimi, bu investor hara invest edirdi, o tipli qərarlar verilirdi, artıq algoritmik hesablamalara əsasən. Məsələn, mənim bir tanışım var idi, o da CFA Charter holder idi. Dostlar ilə bir yerdə bir algoritmə yazmışlar. Kompüter özü səhmləri alır. Tanıtmışlar ki, məsələn, bu belə olsa bunu alma. Onu da təbii ki, nə eləmişlər? Həmin bu R-la və ya Python-la eləmişlər onu. O özü machine learning işləyirdi. Və hər dəfə alanda bunlar ona feedback verirdilər. Ki, düzgün o səhmi almışsan, yoxsa yox. O feedbacklərini de o öyrənirdi. Yavaş-yavaş işləyirdi. Təbii ki, son zamanlarda bu tipli softwarelərin işləməsinə qadağan edirlər. CFA kimi institutlar. Ki, ədaləsizliyi olmasın. Amma yenə də data ilə onlar mümkündür. Yəni, bu səhmləri almaq və ya almamaq qərarlarını bu tool-larla biz verə bilərik. Deməli, son bir nüansı da qeyd edeyim. Çıxışımı bitirim. Çox yormayaq izləyicilərimizi. Sual olsa cavablandıraram. Yenə dediyim kimi, çalışdığımız qədər bu data analytics tool necədir? Data analytics. Düzdür, yəni data-da olmayan bir sahə yoxdur. Finance-da dəmin data var, marketing-də də var, risk management-da da var. Yəni hamımız data-nın işləyirik. Ona görə, yəni sırf məsələn hal-hazırda elə bir mütəxəssislər var ki, məsələn deyim, mən data analysis-lə işləyirəm. Düzdür, yəni əslində onu biz daha effektiv edə bilməyimiz üçün o nəyə biz fokuslanmaq istəyiriksə, karyeramızı harda qurmaq istəyiriksə, gərək onu yanaşı öyrənək. Məsələn, financial expert olmaq istəyirsə, həm finance həm də data analytics mütləqən yanı öyrənməlidir. Çünki biz ancaq data-nı videolardan məsələn öyrəniriksə və onu mən praktikada görməyib onu tətbiq eləmirəmsə, o necə effektiv olacaq bizdə? Deməli, mən praktikada onu mən görməliyəm, bilməliyəm ki, mən onu səhv eləyirdim və data mənə nə üstünlüyü gətirir? Bax, bu halda artıq biz data analytics-i ən doğru formada istifadə edə bilərik. Və ya marketing öyrənənlər, mən ancaq data öyrənirəm, məsələn, marketing mənə lazımdır, xeyr. Marketingi də öyrənməlisə eyni formada və eyni anda da mütləq data analysis öyrənmə lazımdır. Risk managerlər məsələn, mən ancaq FRA sertifikatını verim, kifayətlərdir. Xeyr, həm FRA verilməlidir, həm data analytics verilməlidir. Yəni gələcəyimiz ancaq bizi bura aparır. Data analytics-i bilməsək, təbii ki, gələcəyimizdə olmayacaq istəyir. Yəni 1000 dənə ACCA sertifikat verin, 1000 dənə CFA sertifikat verin, boş olacaq. Yəni o sertifikatlardansa, təbii ki, o sertifikatlar da bizim üçün önəmlidir, finance background üçün. Data analysis bilməsək, hansısa bir tutaq ki, 2 dənə sertifikat verən bizdən 10 qat daha tez o prosesləri eləyib bizə analizi gətirib çıxartsa, yəni o artıq sertifikatın bizim üçün bir önəmi olmayacaq. Ona görə çalışdığımız qədər data hissəmizdə boşluq buraxmamaq lazımdır. Osa karantin günləridir, düzdür. Yəni internetdə də nə qədər istəyirik, Udemy-də də nə qədər pulsuz videolarımız var. Çalışdığımız qədər bu datanın üstünə düşmək lazımdır. Çox təşəkkür edirəm Sinan əlim çıxışınız üçün. Müxtəlif suallar var. Bir daha qeyd edeyim ki, və suallar sonda səsləndiriləcək və cavablandırılacaq. Mikail bəy, bir daha salam. Salam. Danışdığımız kimi mövzu risk managementində datanın tətbiqləridir. Buyurun, sizi dinləyək. Gəlcəniz ekranı bölüşüm. Sinar bəy, siz dayandırsanız ekranı. Bəli. Okay. Görüş ekranım deyirəm. Verim. Okay, salam hər kəsə. Ümid edirəm, karantin dönəmindən səmərəli şəkildə istifadə edir hər kəs. Əvvəlki, məndən əvvəlki spikerlərə təşəkkür edirəm çıxışları üçün. İsa bəyə də təşəkkür edirəm dəvət üçün və bu proyektdə uğurlar arzu edirəm. Data risk managementdə təbii ki, istifadəsindən danışacağım. Öz təcrübəmə əsaslanacağım. Təbii ki, çox böyük bir təcrübəm yoxdur, amma işlədiyim proyektlərdən və mümkün olan proyektlərdən danışacağım. Qısa olaraq özüm haqqında və daha sonra risk managementin 3 qolu olan kredit risk, monitoring və KYC departamentlərindən danışacağım. Gülsəyəm, çox gülsəyəm, Mikail Bey. Siz əmə Tomas ekranı yerində şeyr edərdiniz. Hazırda əsas ekran görünür. Aha. Görünür. Aha, bəli, devam edək. Okey. Təhsilimi Bakı Dövlət Üniversitesində başlamışam tədbiqi riyaziyyat fakültəsi. Daha sonra University of Nottingham'da kompüter elmləri təhsil almışam. Hələ data ilə ilk anlayışım, ilk görüşməyimiz belə deyə bu Nottingham Üniversitesində baş vermişdi. Data analysis, data modeling, machine learning fənləri
keçmişdi və bu fənlər əslində sevgim ilə vaxtdan yaranmışdı. Lakin Azərbaycana qayıtdıqda 2016-cı ildə vaxt yox idi data sahəsindən bağlı vakansiyalar və yaxud mənim qarşıma çıxmamışdı. Ona görə Access Bank'da başladım karyeramı. Access Bank proqramist olaraq daha sonra Paşa Bank'da gördüm bu ilk data science vakansiyasını və belə deyək, mənim səyahətim bundan başladı. Bir il müddətində çox yaxşı bir təcrübə oldu orada və daha sonra qərb ölkələrində istədim karyeramı davam etdirim. Niderland krallığına gəldim. Burada kiçik bir müddətdə balaca bir şirkətdə işlədim. Daha sonra yenidən bank sektoruna qayıtdım və hal-hazırda ING Bank'da data analyst və yaxud scientist vəzifəsində çalışıram. Risk managementlə bağlı qısa olaraq, təbii ki, istənilən bir sahədə, istənilən bir şirkət üçün riskləri idarə etmək vacibdir. Lakin risklər daha çox maliyyə sektoruna təsir edə bilər və əsasən bank sektorunda riskləri idarə etmək çox önəmlidir. Müxtəlif cür risklər ola bilər bank sektorunda. Əsasən dördünü qeyd etmişəm. Bu kredit riskləri ola bilər, təbii ki, təklif etdiyiniz xidmətlərin riskini ölçmək və bu riskə uyğun hərəkət etmək çox vacibdir. Eyni zamanda market risk, yəni siyasi hadisələr, iqtisadiyyatın tənəzzülü və yaxud da çəlişi, eyni zamanda təbii resursların qiymətlərinin dəyişməyi və məzənnə riskləri rol oynayır. Eyni zamanda IT risk ola bilər, kiber təhlükəsi ilə bağlı və yaxud bank daxili bazı data bazalarının kimin girişi var, kimin yoxdur, bu tip risklər, operations risk, bu insan faktorunun rol oynadığı risklər, bankın gündəlik fəaliyyəti zamanı yaranan risklərdir. Mən daha çox kredit riskdən danışacağam. 2018-ci ildə Paşa Bank və eyni zamanda Azərbaycan üçün bir yeniliyə imza attıq McKinsey şirkətinin köməkliyi ilə və risk managementdə ən populyar problemi həll etməyə çalışdıq. Bu da kreditin riskini ölçmək. Nə üçün lazımdır bu banka? Təbii ki, bu modellər olmadan da bank fəaliyyətini davam etdirirdi, lakin bu kreditin verilməyi və təsdiqi çox böyük bir zaman tələb edirdi. Eyni zamanda böyük bir insan resursu, yəni Paşa Bank korporativ bankdır, müştəriləri böyük məbləğdə kreditlər müraciət edirlər və bunun analizi böyük bir zaman alırdı, bəzən aylar alırdı. Burada yəni müştərinin datasından, yəni kredit tarixçəsi, finansal göstəriciləri, transaksiyaları hamısı yoxlanmalı idi mənalı olaraq və bu müəyyən səhvlərə gətirib çıxara bilərdi. Eyni zamanda hansı riskə əsaslanmaq lazımdır? Bu da yəni sual altındadır. Tutaq ki, account balansı hansı balansdan aşağı bu riskli sayılmalıdır və niyə? Bu təbii ki, statistikaya əsaslanmalı idi. Ona görə də belə bir modellərə ehtiyac duyuldu. Və modellərin qurulması zamanı təbii ki, ən böyük problem data və datanın həcmi idi. Paşa Bank, yəni korporativ bank olduğundan müştəri sayı da çox deyildi. Eyni zamanda default sayı da az idi. Bu öz-özlüyündə müxtəlif problemlərə gətirib çıxarırdı. Eyni zamanda çıxmış risk meyarlarına inamı da azalda bilərdi. Bizim train dataset də 2015-2017-ci illər arasında idi və bu da devalvasiya vaxtı müddətidir və bu da müəyyən default case-ləri olan şübhələri yaradırdı. Eyni zamanda imbalance data, yəni default case-lərin xeyli az olmağı və əsasən də non-default case-lərin olmağı bu eyni zamanda alqoritmlər üçün də çətindir məhz default case-ləri tapmaq üçün. Və datanın qısa olması əslində öz-özlüyündən böyük problemlərdən biri çox populyar və güclü alqoritmlərin istifadə edə bilməməyəzə gətirib çıxarır. Yəni, bu binary classification-dır. Lakin, yəni, random forest, neural network və s. alqoritmləri çox vaxt qısa datalarda yaxşı özlərini göstərmirlər, overfit eləyə bilərlər və s. Ona görə də məcbur olduq daha sadə alqoritmlərdən istifadə edir. Təbii ki, bunun da öz-özlüyündə öz müsbət cəhətləri var. Yəni, bu bank üçün tamamilə yeni bir şeydir və biznesə bu tip simple, yəni asan alqoritmləri izah eləmək də əslində asandır. Yəni, bu adi bir riyazi tənlikdir. Bunun da öz üstünlükləri var. Lakin bu random forest, credit boosting alqoritmləri və s. bunlar black box alqoritmlər sayılır və bunu biznesə izah etmək təbii ki, çətindir. Ona görə, yəni, modeling approach təbii ki, çox böyük bir əsas bu hissədir. Lakin, qısa danışacağım ki,
Logistic regression seçilmişti tabii ki algoritma olarak. Lakin McKinsey daha böyle bir yeni terzde onu istifadə etdik. Onlarla bir yani xətt asılılığa baxırdıq. Tabii ki təkcə xətt yox, kvadratik asılılıq və s. də yoxlanılmışdı. Model SAS'da qurulmuşdu. Yani R, Python'da istifadə eləmişdik. Biz komanda daxil olaraq Python istifadə edirdik. Bu data manipulyasiyası, data wrangling, tutaq ki, kredit bürosu modulunu biz daxili komanda ilə əlavə eləmişdik. Bu Python'da qurulmuşdu. Sırf o data analysis və engineering siqnalların hazırlanması və artıq digər steplər, yəni bivariate, multivariate analysis, bu artıq avtomatik SAS'da baş verirdi və eyni zamanda bizdə yəni burada söhbət çoxlu sayda modullardan gedir. Yəni müştərinin kredit tarixçəsi, finansal göstəriciləri, transaksiyaları, balanslar, şirkətin demoqrafik göstəriciləri və s. Və hər bir modul üzrə çoxlu sayda variable-lar test olundu, yəni minlərlə hətta deyərdim və təbii ki, bunları azaltmaq lazımdır yekun üçün və bunun üçün də müxtəlif metodlar istifadə olundu, correlation analysis, variance, inflation factor, principal component analysis və s. Və yekunda bir neçə kombinasiyalar yarandı variable-larla. Təbii ki, statistikaya da tam əsaslanmaq olmaz və ən yaxşı özünü göstərən belə deyək kombinasiyanı seçmək də əslində çox da düzgün deyil, amma lakin müəyyən kombinasiyalar yığılıb, təbii ki, stakeholderlarla, yəni modeli istifadə edəcək olan underwriting departamenti, monitoring planın müzakirələr olurdu və onların hansı siqnal, hansı kombinasiyanın daha çox istədiklərinin, belə deyək, məntiqə uyğun olduğunu da onlarla müzakirə edirdik. Model bizə skor verirdi və bu skor sigmoid funksiyası ilə PD-yə, yəni probability of default-ə çevrilirdi. Daha sonra bankın belə deyək gözlənilən orta default rate-nə bərabərləşdirilirdi. Bu da kalibrasiya adlanır. Və yekunda bizə lazım olan faiz göstəricisi, yəni PD verilirdi. Və bu bank bundan necə istifadə edir? Təbii ki, model ideal deyildi. İlk dəfədən bu cür problemlərlə ideal modeli qurmaq da real deyil əslində. Lakin təbii ki, bank üçün çox önəmli addım idi və banka da yəni demək ki, köynə üsulları qoyun qırağa və gəlin modeldən istifadə eləyin birdən-birə, bu da çətindir təbii ki. Lakin inteqrasiya çox da yaxşı gedirdi. Tutaq ki, bir neçə zonalara bölünmüşdü. Bu risk meyarına uyğun olaraq yaşıl, sarı, qırmızı və yaşıl, yəni ən az riskli kreditlər deyilirdi və bu yəni nə vaxt müştəri yaşıl kredit, yaşıl zonaya düşə bilər. Yəni kredit tarixçəsində problem olmayıb, transaksiyalar hamısı normal, account balanslar yuxarı, finans göstəriciləri əla. Yəni buna artıq vaxt əlavə vaxt itirmək və xüsusi analiz eləməyə də ehtiyac yoxdur. Və dərhal sürətli şəkildə bu təsdiq oluna bilər. Satışa MVP, yəni minimum viable product təqdim olunmuşdu. Müştərinin kodunu və müraciət olunan kreditin parametrlərini daxil etmək kifayət idi ki, PD-ni alaq. Və hər bir modeldə olduğu kimi bu modeldə də improvementlərə, yəni daimi ehtiyac var. Hər ay yəni model yoxlanılmalıdır, necə özünü göstərir, nəticələr necədir, ən zamanda PSI çeklər lazımdır. Yəni train olunmuş data ilə yeni data nə dərəcədə üst-üstə düşür. Bu çox vacibdir. Eyni zamanda müəyyən data yığıldıqdan sonra modelin redevelopmentı yenidən nəzərə keçirə bilər. Növbəti danışacağım sahə monitoring departamentidir. Bu da riskin bir qoludur. Bu departament üçün də biz modellər hazırlamışdıq. Bu early warning system adlanır. Yəni monitoring departamenti mövcud müştəriləri, yəni kredit bankdan kredit olan müştəriləri daim monitoring eləyir. Onların vəziyyətinin pisə doğru gedib getmədiyinə baxır və gedirsə vaxtından əvvəl bunu detekt eləyib və bank üçün minimal dərəcədə lossla çıxmaq, yəni məqsəd budur. Və bu təbii ki, kredit risk modellərinə çox oxşardır. Burada da yəni demək olar ki, eyni modullar var idi, lakin təbii ki, train dataset daha fərqli idi. Yəni burada ancaq mövcud müştərilər götürülürdü. Eyni zamanda digər iki nümunə isə bu Sberbank əslində nümunələrdir. Biz onlarla konfransda da olmuşduq və onların maraqlı risk managementdə maraqlı modelləri var idi. Bu media monitoringdir. Monitoring departamenti təbii ki, xəbər portallarında daim izləyirlər mövcud müştəriləri təbii ki, eyni zamanda sosial medianı və onlar haqqında çıxacaq xəbərlər, mənfi xəbərlər, bu şirkətdə yarana biləcək problemlər və gələcəkdə
belə deyək, krediti ödəyə bilməməsinə gətirib çıxara bilər. Ona görə bu da vacibdir ki, bunlar monitoring olunsun və təbii ki, Azərbaycanda bu nə qədər dərəcədə lazımdır, bu sualdır. Yəni, bu hər bir sahədə biz bu sualı verməliyik ki, nə dərəcədə bizə buna ehtiyac var, bu modeli qurmağa, nə dərəcədə bu bizim işimizi asanlaşdıracaq. Azərbaycanda buna yəqin ki, ehtiyac yoxdur. Çünki yəni, ən böyük şirkət götürür Azersel, yəni gün ərzində nə qədər onun haqqında xəbər çıxır ki, çox deyil. Lakin bu sual hələ biz Sberbankı da vermişdik ki, nə dərəcədə bu sizə kömək edib. Onlar demiş ki, yəni Gazprom-dakı şirkəti gün ərzində minlərlə xəbər o şirkət haqqında çıxır müxtəlif xəbər portallarında və bunu izləmək model sayəsində təbii ki, işlərini asanlaşdırır. Eyni zamanda çox maraqlı bir proyekt onun üzərində işləyirlər. Bu da monitoring departamenti olaraq, yəni kreditin təyinatı üzrə istifadə olunub-olunmamasında araşdırırlar. Tutaq ki, müştəri alıb krediti kənd təsərrüfatı üçün nəsə becərəcək. Tutaq ki, bəs o krediti həqiqətən də o sahə üzrə istifadə edir, yoxsa yox. Budur. Yəni, bunu da araşdırır monitoring departamenti və Sberbank pay şəkilləri istifadə edərək belə bir image recognition modellər quraraq bunu belə deyək, araşdırmaq istəyirlər. 2018-ci ildə bu hələ də bu model üzərində işləyirlər, bilmirəm, qruplar yoxsa yox. Son olaraq hal-hazırdakı təcrübəmdən danışacağam. Money laundering modelləri haqqında ING Bank Global KYC departamentində, ümumiyyətlə ING Bank Avropanın uzun müddət top 5 bankından biri sayılıb müxtəlif göstəricilərə görə, lakin sir deyil ki, son 2 ildə öz yerini azacıq da olsa itirib. Buna səbəb isə çox böyük cəzalara məruz qalmasıdır və bu cəzalar məhz Global KYC departamentinə görə və daha dəqiq desək, Anti-Money Laundering şöbəsinə görə olub. Global KYC, yəni Know Your Customer, müştərini tanı deməkdir. Çox böyük bir departamentdir bu əslən. Yeni müştərilər də aiddir, mövcud müştərilər də aiddir, onları analiz eləmək, risk məyarlarını ölçmək. Anti-Money Laundering departamenti isə, yəni Money Laundering ümumiyyətlə nədir? Qısa şəkildə qeyri-legal yolundan əldə olunmuş pulların legallaşdırılması. Yəni, bura əslində adı Anti-Money Laundering etsə də, bura vergidən yayınma, eyni zamanda terrorizmə dəstək transaksiyaları da aiddir. Və mənim rolum, ING Bank cərimələnmişdir sırf bir neçə filiallarının dünya üzrə bu transaksiyaların baş verməsi və indi bu transaksiyaları tuta bilməməsi əlaqəli idi. Və növbəti Niderland Krallığı tərəfindən verilmiş cəza isə lookback platformasının olmaması idi. Yəni, düzgün şəkildə lookback platforması yox idi bankın. Buna görə də cəzalar almışdı, keçən il hətta alıb bu cəzanı. Və mənim də hal-hazırda qoşulduğum komanda bu lookback adlanır. Lookback nədir? Yəni, bu sadəcə IML sisteminin bütün ölkələr üzrə tətbiqidir. Sadəcə olaraq historical data üzərində, yəni IML sistemi gündəlik işləyir, hər gün çalışır transaksiyaları tutsun, bu fraud transaksiyaları, money laundering transaksiyaları, lakin bu lookback keçmiş, yəni son 2, son 3 il hər bir filial üzrə bunu tətbiq eləmək lazımdır və gözdən qaçan alertləri, siqnalları analiz eləmək lazımdır bunun üçündür. Və hal-hazırda biz bu platforma üzərində işləyirik Oracle şirkətlə və mənim işim müvəqqəti olaraq bu ssenariləri tətbiq eləmək, kodlaşdırma olacaq. Ssenarilər demişkən, ING Bank təcrübə olsa da machine learning modellərinə istifadə etmir sırf bu IML sistemi üçün. Onlar rule-based approach-dan istifadə edir, yəni bankın qərarıdır. Söhbət çoxlu sayda, 100-dən artıq ssenaridən söhbət gedir. Lakin təbii ki, gələcəkdə bizim komanda olaraq köməkçi bir modellər qurmağımız gözlənilir bu lookback platformasından sonra. Lakin mən tam da deməzdim ki, bu rule-based approach-dur. Yəni, data analistlərin, data scientistlərin burada rolu yenə də var. Yəni, statistika yenə də təbii ki, araşdırılır. Burada əsasən iki komandanı qeyd edərdim mən. Bu risk UAT komandasıdır. Təbii ki, bu ssenarilər nədir? Yəni, parametrlərdən asılı olaraq transaction code, ölkələr və s. Və əsas özəyi bu ssenarilərin məbləğdir. Yəni, filan məbləğdən yuxarı transaksiya baş veribsə müəyyən dövrdə, ya gündəlik, ya aylıq, ya həftəlik, yəni, o threshold-u aşırıqsa, bu artıq siqnal yaradır və alert handlers indi daha belə analiz edirlər həmən bu siqnalları. Bəs bu threshold nə qədər olmalıdır? Təbii ki, bu, belə deyək, ən vacib sualdır və risk UAT hər bir ssenari üçün bu threshold-u müəyyən eləmək üçün
müxtəlif modelləri var və təbii ki, statistik analizlər edirlər bu threshold-u müəyyən etmək üçün. Eyni zamanda backtesting komandası, buna eyni zamanda optimization komandası da deyirlər. Bu komanda mövcud ssenarilərlə işləyir və hansı ssenarilər belə deyək, alertləri tuta bilir, hansılar yox və onların optimallaşdırmasına məşğul olur. Əsas false negativlərə yönəlirlər. Bu da nədir? Yəni sistemin alert generasiya etmədiyi, amma reallıqda isə bu money laundering transaksiyası olan hadisələrdir. Bu təbii ki, bank üçün ən pis ssenaridir, çünki bu belə deyək, transaksiyalar platforma bunları tutmalıydı. Əsasən bunlar üzərində çalışırlar və false negativləri sistem tərəfindən tutulmasına cəhd edirlər. Eyni zamanda false pozitivlər üzərində işləyirlər. Yəni sistemin alert generasiya etdiyi, lakin reallıqda alertin, yəni money laundering transaksiyasının olmadığı transaksiyalar. Təbii ki, bunlar çoxluq təşkil edir. Yəni alertlərin içərisində əksəriyyəti false pozitivdir təbii ki və bu da bank üçün normaldır. Yəni bank buna okeydir. Sadəcə olaraq bu da öz-özlüyündə çox böyük resurslar tələb edir. Bu yəni insan resursu, eyni zamanda vaxt resursu bunları analiz etmək və bacardığı qədər bunları da azaltmağa cəhd edir. Və bunun üzərində də backtesting komandası çalışır. Bu qədər. Prezentasiya bununla bitir. Təbii ki, suallarınız olsa cavablandıra bilərəm. Çox təşəkkür edirəm Mikayıl bəy, həmçinin bütün ekspertlər. İndi isə icazənizdə biz artıq suallara keçid eləyək. Deməli, ilk sual Leyla xanım soruşur. Məsələn, mən işlədiyim mobil operatordan narazıyamsa, tələbə üçün heç bir güzəşli paket təklif olunmadığı üçün həmin operatoru tərk edirəm. Eyni ilə bank sektorunda bu tip müştəriləri necə predikt etmək olur? Yəni, müştəri narazı qaldığı üçün tərk edir, amma şirkətin bundan xəbəri olmur. Əldə olan datalarda bunu görmək olur mu? Kamam Əlim və Mükayir bəy, hər ikiniz təcrübəniz kifayət qədər bu sual cavablandırmaq üçün sizin birbaşa sahənizdir. Buyurun. Çox təşəkkür edirəm. Sualı təkrar ala bilərəm, diqqətlə bilərəm. Yəni, məsələn, mən bir işlətdiyim mobil operatordan narazıyamsa, tələb üçün, yəni heç bir güzəşli paket təklif olmadığı üçün həmin paketi, həmin bir növ operatoru tərk edirəm. Yəni, xidmətdən razı deyiləm və tərk edirəm. Eyni ilə bank sektorunda da belə olursa, yəni bu müştəriləri, belə müştəriləri necə bilmək olur da? Yəni, mən narazıyam, müştəri narazıdır, bankı tərk edir və bank necə bilir ki, bu müştəri narazı deyə çıxır? Yəni, əldəki datalardan bunu görmək olur mu? Bəli, demək, çox təşəkkür edirəm sual üçün, çox maraqlı məqama toxunan izləyicimiz. Demək, burada məsələ əsasən nədir? Deyir ki, biz bunu necə müəyyən eləyə bilərik ki? Yəni, bu datalar əsasında müəyyən eləyə bilirmi bank ki, bu müştəri? Mən tərhal hazırda o sualdan belə başa düşdüm ki, həmən müştəri xidmət aldığı sektoru tərk edib, başqa bir, belə deyim, vendora keçmək istəyir. Amma şirkət bunu tuta bilərmi, bilməzmi, onu müəyyən edir ki, yəni bəs mən tərk eləməmişdən öncə onlar bilə biləcəklərmi, mən artıq tərk edirəm, yoxsa yox. Öncədən predikt eləyə biləcəklərmi. Bu hansı əsasda, yəni hansı formada, belə deyim, bunu müəyyən eləmək olur? Böyük, yəni bilirsiniz, machine learning modellərini işləməsi üçün, yəni ümumiyyətlə iki formada, modellər iki formada olur. Biri statistik modellərdir, bir də machine learning modelləridir. Yəni statistik modellərdə artıq bəllidir ki, yəni bir qayda əsasında, bir qoyulmuş rul əsasında hər şey hesablanır. Machine learning modellərində isə proqram təminatı özü özlüyündə öyrənir. Yəni siz ona datanı oxudursunuz və o oxuyan data əsasında, yəni öyrəndiyi data əsasında artıq sizə prediction faizləri çıxarmağı prediction faizləri göstərir, yəni sizə təqdim edir. Burada hansı formada bir yanaşma ola bilər? Yəni, bank sektorunda biz müştəri bazalarını necə edirik? Yəni, hansı formada bu prediction-ları əldə edirik ki, bu müştəri çörünə düşə bilər, yoxsa yox? İlk öncə, past data əsasında biz müştərilərin davranışlarına baxırıq və onları kodlaşdırmağa çalışırıq ki, yəni bunlara biz belə binary kimi baxsaq, məsələn, 1-0 əsasında kodlaşdırmağa çalışsaq, məsələn, bu tip davranış göstərən müştərilər, ümumiyyətlə, belə deyim, xidmətdən istifadə edib çörn olmuş müştərilər, bir də xidmətdən istifadə edib qalan müştərilər kimi qruplaşdırırıq və baxırıq. Yəni, artıq qalan müştərilər, hal-hazırda xidmətdən istifadə edən müştərilər, çörn olmuş müştərilər kimi davranış göstərirsə, machine learning modeli bizə bir siqnal göndərir ki, artıq, yəni siqnal dediyim prediction faizlə göndərir ki,
sizin bu müştəri churn olması durumundadır. Yəni churn vəziyyətinə düşəcək. Yəni churn olub gedəcək. Bu hansı əsasda formalaşır? Bizdən əvvəl belə deyim, müştərimiz olub. Hal-hazırda onun bizdə past behavior var, yəni customer behavior var və o bizdən churn olub gedir. Bu davranışları hal-hazırda göstərir. Məsələn, düşünün ki, 2 ay öncə bir müştərinin top-up elədiyi və yaxud da ki, xidmətdən istifadə elədiyi məbləğ bu aylın müqayisədə 10-15% nəticə verirsə, yəni fərqlilik yaradırsa, daha az xidmətdən istifadə edirsə və bu tip müştəriləri machine learning baxır ki, churn olmuş müştərilər bundan bir əvvəlki ay hansı formada xidmətdən yararlanmışdı və churn olduğu ayda hansı formada. Baxır ki, aşağı yuxarı hal-hazırda bu xidmətdə olan müştərinin göstərdiyi davranışları bizdə churn olmuş müştəri artıq göstərib bir əvvəl. Machine learning onun əsasında bizə geri qaytarır ki, yəni o bayaqları Mikail bəyin qeyd elədikləri false positive, false true positive, false negative, true negative məsələləri var. Onlar əsasında biz accuracy rate-i çıxarırıq ki, yəni həqiqətən mi bu müştəri və ya ROC-una baxırıq məsələnin, bu məsələnin daha çox texnik hissələridir, model hissələrinin. Daha çox analiz eləməyə çalışırıq ki, nələr əsasında müştəri çörünə düşə bilir, yoxsa yox. Yenə dediyim kimi, əgər past data varsa və həmin müştəri past datasını, çörünə düşmüş müştərinin past datası əsasında cari dövrdə transactionları və customer behavior əsasında biz müəyyən elə bilirik ki, bu artıq çörünə düşəcək, yoxsa yox. Çox təşəkkür edirəm mənim detallı cavab üçün. Mütəbbə sizin əlavəniz var, qeydləriniz var? Yox, əlavəm yoxdur. Bəs əsasən elə churn problemidir və Kamal müəllim izah elədi. Növbəti sual Elşən bəydəndir. Elşən Əliyə soruşur ki, salam, niyə HR-da data analytics işləmir? Çünki maraqlıdır Elşən bəy həm də əlavə rəy bildirir. Çünki işə götürmədən öncə əvvəlki illərin məlumatları var. Hər bir, yəni vakansiya namizədində niyə şirkətlərdə işçisinin işlədiyi müddətdə onun vəzifəsinin artımı üçün müvafiq təhlillər aparılmır və vəzifəyə təyin edilərkən həmin məlumatlar istimaiyyətə və sıravi işçilərə təqdim edilmir. Çünki məlumatlar açıqlamada şəffaflıq olur və hər bir kəs də bilir ki, hansı göstəriləcədə vəzifə artımı ola bilər və ya direktor ola bilər. Misal üçün, eyni zamanda vakansiya müraciət etdikdə imtina cavabı alanda niyə statistikaya əsaslanmayan cavablar əksər vaxt işləyirik. Elşən bəyə əslində müəyyən qədər fikirləşən göz sualına cavab verib, Canan müəllim, sizin əslində təhsiliniz birbaşa demək olar ki, bu sahədəndir, magistr təhsiliniz. Sizin fikirlərinizi öyrənmək istəyirik bununla bağlı, sualla bağlı. Elşən bəy üçün təşəkkür edirəm. Sual çox maraqlı məsələdir. Yəni, cari dövrdə hər kəsi, yəni HR-ları və şirkət rəhbərlərini daha çox maraqlandıran. Çünki klassik insan resurslarının idarə edilməsi artıq bəllidir ki, yavaş-yavaş öz dövrünü bitirməkdədir. Yəni, artıq şirkətlər daha çox deyirlər ki, baxın, bütün departamentlər data əsaslı qərar verirlər. Amma siz mənə gəlib deyirsiniz ki, düşünün, bir şirkət daxilində çalışan işçilərdən hansının promotion ehtiyacı var, hansının əmək haqqı artımına ehtiyacı var, hansılar bizi tərk edə bilər və bunları deyə bilmir. Sadəcə aylıq olaraq prosedurları, yəni bizim bildiyimiz rutin prosedurları rəhbərliyə tətbiq göstərir ki, məsələn, gündəlik baş verən prosedurlar, işçinin işə gəlmə, işdən ayrılma vaxtı, icazələr falan bu kimi və yaxud da ki, digər. Amma Azərbaycanda bu sahəni tətbiq edən şirkətlər də var, hansı ki, insan resurslarında, belə deyim, daha çox kariyera planlamasında falan ən önəmli faktorlardandır data analitikasının tətbiqi. Çox az miqdarda HR-lar bunu tətbiq edir. Bir dənə haşiyə çıxıb sualı izah eləməyə çalışacağım, niyə? Trend əslində Azərbaycanda bu belədir. Xaricdə daha çox data analitiklər, HR analitiklər çox yəni inkişaf edib və kifayət qədər bu sahənin tətbiqi var. Azərbaycanda niyə belədir? Burada bayaq Simar müəllimin də qeyd elədiyi kimi məsələ tam fərqlidir. Əgər bir HR analitik olmaq üçün tək insan resurslarının funksiyalarını və insan resursları sahəsini və strateji insan resurslarının bilinməsi kifayət deyil. Çünki bu sahədə, belə deyim, insan resursları tərəfini, necə finansda maliyyə tərəfini, maliyyə background olması lazımdırsa, insan resurslarının idarə edilməsi sahəsində, məsələn, bu HRM sertifikatları var, digər sertifikatları var ki, bunlar hamısı alınmalıdır. Tamam, bu tərəfdən razıyıq ki, insan resursları background-ı mütləq şəkildə olmalıdır və bu sahədə təcrübəsi olmalıdır. Amma insan resursları sahəsində çalışan bu dəqiqə Azərbaycanda HR-ların, yəni tam faiz şəklində deyə bilməyəcəm, əksər hissəsi
background'u humanitar elmlərdən gələn insanlardır. Yəni, belə deyim, təhsillərini humanitar sahələrdə bitirib, sonra birbaşa insan resursları sahəsinə keçid ediblər və bəzi təlimlər, modullar, insan resursları funksiyalarının modullarını təlimlərdə və ya onlayn kurslarda və ya belə deyim, humanitar sahədən sonra MBA təhsili alıblar insan resursları sahəsində, sonra HR işləyirlər hal-hazırda. İnsan resursları üzrə mütəxəssis, menecer və ya departament rəhbərləri işləyirlər. Burada sıxıntı olan prosedur məsələ nədir? Hal-hazırda onu qeyd edeyim. Bu tip, məsələn, mənim özümün təlimlərimdə neçə dəfə qarşılaşmışam və yaxud da ki, suallar olur, HR-lardan gələn sualları eləmişəm. Onlar deyir ki, biz statistik model və ya machine learning modelləri kodlaşdırma üzərində çox çətinliklə qarşılaşmışıq. Yəni, bu sahəyə keçid eləməyə çalışmışıq, amma unsuccessful olub. Yəni, bir uğurlu nəticə əldə edə bilməmişik. Çünki bu insanlar daha çox, yenə qeyd elədiyim ki, humanitar sahədən gəldikləri üçün data analitikasına maraq daha azdır, yəni ki, insan resursları sahəsində fəaliyyət göstərmək üçün. Onun üçün HR analitiklərin Azərbaycanda çox az sayda bilinən HR analitiklər var ki, yəni bu sahə ilə məşğullar. Onların, yenə deyirəm, bunun üçün əsas məsələ HR background-dan əlavə bizim ekonometrik modellər üzərində işləmələri lazımdır. Machine learning biraz sonra daha çox inkişaf elətdirib, artificial intelligence üzərində, yəni bizim süni intellektin inkişaf elətdirilməsi nəticəsində artıq bunun əsasında qurulan insan resursları modelləri və HR modelləri özünü kifayət qədər göstərir ki, şirkətdə daha ədalətli qərar verməyə və hətta bunun əsasında artıq KPI sistemlərinin qurulması və bunun əsasında analitikaların aparılması çox şəkildə, yəni bu sahəyə keçid olsa, çoxlu dəyişikliklər olar, şirkətin gəlirliliyi artar, insan kapitalı baxımından daha, belə deyim, keyfiyyətli işlərə nail olmağa, yəni uğurlu işlər həyata keçirə bilərlər bu şəkildə. Bunu yenə qeyd etdiyim kimi, deyir ki, Eşəb bəyin qeyd elədiyi kimi, niyə insan resursları sahəsində bu sahə həyata keçirilmir? Çünki daha çox qeyd elədiyim məqamlara vurgulanır. Daha çox qeyd elədiyim məqamlar daha çox önəmlidir ki, insan resursları sahəsində bu sahəyə, yəni daha çox statistik, ekonometrik və machine learning modelləri ilə işləyən adamlar daha az maraq göstərirlər. Və insan resursları sahəsində, belə deyim, qərar vermə prosesində, bizim decision tree dediyimiz qərar vermə prosesində datanın çox böyük əhəmiyyəti var. Yəni, istər işə qəbul prosesi olsun, bizim recruitment dediyimiz proses, istər kariyeranın inkişafı olsun, istər digər təlim və inkişaf məsələlərinin hamısında data çox önəmli rol oynayır hal-hazırda. Yəni, işə qəbul prosesində siz bir insanın sizin əvvəlki past datanız əsasında, məsələn, bir işçi işə götürmüşsünüz və onun background məlumatlarını daxil eləmişsiniz öz sisteminizə və yeni işçi cəlb eləyəndə artıq yeni işçinin məlumatlarını daxil elədiyiniz zaman o sizə işçinizin sizinlə nə qədər loyal olacağını, nə qədər hansı keyfiyyətlər üzərində hansı performansı göstərəcəyini rahat şəkildə prediction nəticələrini göstərə bilirsiniz və bunu eyni zamanda dediyim kimi kariyeranın inkişafı məsələləri, təlim və inkişaf məsələlərində də hansı şəxslərin məsələn kariyera inkişafına daha çox önəm var və yaxud da ki belə deyim, siz kariyera inkişaf kiminsə təlimə göndərmək istəyirsiniz və təlimdən əvvəlki davranışların prediction faizini statistik ekonometrik modellər əsasında çıxararaq bunda hansı forma deyir? Sizdən əvvəl təlimə göndərdiyiniz işçilərin davranışlarını ilə indiki işçinin davranışları əsasında prediction faiz əsasında bilirsiniz ki, bu təlimin həmən işçi üçün nə qədər yararlı olacağını və ya hər hansı bir şəxsə promotion vermək istəyirsinizsə, bundan əvvəlki promotion almış işçilərin belə deyim behaviorlarını analiz eləyərək hal-hazır ki, işçilərin belə deyim, hansının daha layiqli belə deyim, promotion almaq üçün daha layiqli olduğunu rahat şəkildə predikt eləyə bilirik. Yəni, əsas məsələ Azərbaycanda niyə HR-lar data analitika sahəsində maraq göstərmirlər? Qeyd elədiyim nüanslar çox önəmli faktorlardır. Çox təşəkkür edirəm Kamal Əlim, detallı məlumat üçün, detallı cavab üçün. Həsən İlginov soruşur. Bu sual ümumiyyətlə həmişə verilən sualdır. R yoxsa Python? Bu canlı yayında da, bu webinarda da mütləq bu sualla qarşılaşdıq. Mikayıl bəy, sizin fikirlərinizi öyrənmək istəyərdik. Əslində, cavab kifayət qədər bəsitdir və Leyla xanım demək ki, cavabı verib ki, R işlədən R deyəcək, Python işlədən Python. Amma müəyyən qədər müzakirə edirlər ki, hansı üstünlükləri var, hansı boşluqlar var. Yəni, bunun haqqında danışsanız, o yaxşı olar.
Tabii ki bu sual həmişə verilir. Həmişə də veriləcək məncə. Mən deyərdim ki, yəni karyeranın müəyyən dövründə hər iki dildən istifadə eləmək lazım gələcək. Yəni təbii ki, bu biraz subyektiv fikirdir, hansı dil sevilir. Adətən proqramlaşdırma, yəni IT sahəsindən gələnlər Python üstünlüyü verirlər. Çünki Python general purpose language-dir, yəni hər şeyi eləmək mümkündür. Mənim Python-dan tanışlığım oyun qurmaqla başlamışdı. Tabii ki sayt kurma her şeyi eləmək mümkün değil. Yani programistler daha çok o dili bence seçir ve hal-hazırda Python daha popülerdir. Ama müəyyən, yani bu her bir şirket proyektleri olabilir. Toki Arda yazılıb, Python'da yazılıb. Bence yani esas fundamentalsı bilməkdir programlaşdırmanın. Ondan sonra her hansı dildə keçmək heç də çətin deyil. Tabii ki bir esas dil seçə bilərsiniz üzə. Yani ya Python ya R. Və əsasən yani hands-on skill'lar deyirlər. Yani ta ki nəsə bir çalışma verdilər və siz beyninizdə heç bir Google'da axtarış etmədən həmən dildə yani yaza bilərsiniz. Hands-on'da siz de funksiyaları da əzbər bilirsiniz. Yani bu bir dili seçə bilərsiniz bunun üçün. Yani istər Python, istər R. Lakin diğer dili de her zaman yani flexible olmalısınız. Yani onu keçə bilməlisiniz. Ta ki proyekt həmən dildədirsə yani başqa şansınız yoxdur. Həmən dildə de yazmalısınız. Eyni zamanda SAS yani bizdə de bankda birdən-birə gəlindi ki SAS'da qurulur model. SAS heç kim bilmir. Lakin təbii ki programlaşdırma fundamentalsı da olan adam üçün çətin deyil bu keçmək. Ona görə deyərdim ki, bir dili seçin. Python daha populyardır təbii ki, daha çox indi dəstək olunur. Library'lər daha çox indi Python'da birinci çıxır. Daha ki, digər dillərə sonradan keçir. Community çox böyüdür Python'dan. Birini seçin, digərini isə yavaş-yavaş məncə öyrənmək lazım olacaq. Çok teşekkür ederim. Bir geçim məşhur sözü var ki, öyrənəcəyiniz ən çətin şey ilk öyrənəcəyiniz proqramlaşdırma dili olacaq. Ondan sonra bunu öyrənməniz aslında bu kadar çətin olmayacak. Çünkü məntiqin bilirsiniz, sintaksisini öyrənirsiniz. Yəni qeyd edildiyi kimi birini seçib ıslaşmağımız daha yaxşı olar. Kamil Bey, siz fikirlərinizi öyrənmək istədiyim sual haqqında. Dərsdə çox verilən sualdır bu bizə. Siz de mütləq ki çox qarşılaşmısınız. Aslında bu gündelik iş hayatında olsun, belə tələbələrlə də qarşılaşdığımız zaman belə bir sualı hər zaman bizə yönəldirlər ki, R yoxsa Python? Mikayıl Bey çox yaxşı cavablandırdı, amma məsələdə sadəcə bir iki nüans fərqliliyi var ki, orada R'ın baza sistemi qurulduğu zaman, yəni Python'da məsələ odur ki, general purpose-də, yəni orada siz oyun da yaza bilirsiniz, siz digər proqramlaşdırma dillərində həyata keçirə bilirsiniz, digər məsələn interface-də yarada bilirsiniz. R'ın isə indi baza qurulduğu zaman data analitikler üçün, yəni daha çox statistik və machine learning modelləri üçün belə düşünülüb yaradılmış bir tool olaraq yəni bilinir R. Çünki əlavə belə deyim, artıq yenilənmələr düzdür. Hər iki proqramlaşdırma dillərində istifadə olunur. Python'da isə məsələ biraz sonradan dəyişdi. Bir Python'ı ilk öncə belə dediyimiz kimi general purpose üçün, yəni kodlaşdırmaq üçün istifadə olunurdu. Zamanla data analitik paketlərini, yəni library'larını özündə birləşdirməyə başladı ki, və sürətlə də inkişaf edir bu gedir. Trendə də baxsaz, bir, yəni Python müəyyən dövrlərdə, məsələn 2010-cu ildən sonraki dövrlərdə R birinci olaraq üstələməyə başlayır Python'ı. Sonraki dövrlərdə isə Python yəni yer dəyişikliyi olur. Bunu da yenə qeyd elədiyim kimi, ilk öncə data analitiklər R-la işləməyə başlayırlar. R üzərində mütəmadi işlədilər. Sonra Python developerləri gördülər ki, yəni data analitikasında daha maraq var. Onu da library'larının Python üzərinə əlavə elədikdən sonra artıq R'da biraz genirləmə harda qaldı? Yəni general purpose üçün istifadə oluna bilmir hal-hazırda. İstifadə olunsa da az istifadə olunur və daha çox Python üstünlük verilir və Python'da da eyni zamanda R'la bərabər data analitik library'ları da kifayət qədər inkişaf etdirilir. Məsələ burada özünü təzahür edir, amma hər iki dildən belə deyim, özünün hər hərəsinin öz üstünlükləri var və hər hansı bir proyekt işləyəndə elə vaxt olur. Hər ikisindən istifadə edirik, elə vaxt olur. Yəni belə deyim, proyektin dili hansı formadadırsa, o üzərində formalaşmağa çalışırıq. Teşekkür ederim Kamil Bey. Simar Bey, siz ne fikirləşdiniz? Finans sahəsində irəliləmək istəyən şəxs üçün və nəzərə alsaq ki, tutaq ki, beynəlxalqda da nəinki ölkəmizdə, ölkə xaricində də kariyer həyatını davam etmək istəyən şəxs üçün o hansı dili öyrənməsi daha üstünlüyü olar? Mən onu qeyd etmək istərdim ki, əslində bir maliyyə mütəxəssisi yeni başlamış. Biz yəni data analytics softwarelərini işlətdik. Ona görə təsəvvür edin ki, yəni Mikayıl bəy də bayaq qeyd elədi. Yəni əslində R-dan Python-a switch eləmək, yəni o proqramlaşdırma background-ı olan adam üçün rahatdır əslində. Çünki base-i olur, yəni bilir switch eləmək lazımdır. Amma bir financial background-ı olan adam üçün biraz daha çətindir.
Yani o proqramlaşdırma dilini öyrənmək, sonra yeni öyrəndiyi dilini də yenisində tətbiq eləmək, o çətindir. Məsələn, biz hal-hazırda ən çox işlətdiyimiz Python-dır. Nəyə görə desəniz, əslində həm Python library-si çoxdur. Çünki library çox olduqca artıq biz hazır library-ləri alıb özümüzün, yəni bizə ehtiyac olan yerdə istifadə edə bilirik. Amma məsələn, ara gedib baxanda nisbətən Python-dan daha az olduğuna görə gərək özümüz artıq fikirləşib yazaq. O da təbii ki, proqramlaşdırma background-ı yoxdur deyə biraz bizim üçün lap çətin olur. Həmçinin Python məsələn digər proqramlaşdırma dillərinə nəzərən sırf proqramlaşdırma background olmayan bir adam üçün danışıram daha rahatdır məsələn bizə öyrənməyə. Nəinki məsələn R və ya digər dillərdir. Məsələn biz ən çox Python-ı nə üçün data scraping deyilən bir tool var Python-da. Çox yaxşı işləyir həqiqətən. Yəni onun üçün tətbiq edirik biz. Məsələn praktiki olaraq desəniz nə ola bilər? Qiymətləndirmə üçün məsələn biz torpaq və ya bina qiymətləndirəndə əvvəl özümüz girib məsələn binanı axtardıq ki, bunu ekvivalent torpaq görsəm nə olar? Amma indi data scraping kodu məsələn yazırıq Python-da. Python özü yəni girib hər dəfə həmin torpağa oxşar hansı torpaqlar ola bilər binanın ərazisində. Girib onları bir-bir özü seçir artıq. Məsələn, o üçün biz Python-ı istifadə edə bilirik. Nəinki sırf bina.az-dan götürmək, həmçinin tutaq ki, e-taxis portalından bizə vergidə bəzi hesabatlar yığanda, yəni eləyənlər bilər, statistikada mənasız hesabatlarla vergidə yəni çox vaxt tələb edir. Yəni bir fiziki olaraq onu yazmaq vaxt tələb edir. Amma artıq Python girib o məlumatları bizim əvvəlcə götürəndə amma o daha məsələn tez olur. Artıq proqram bəzi hissələr edir. Biz artıq çox az hissə qalır ki, onu tamamlayaq. Ona görə hal-hazırda təbii ki, deyə bilmərəm R heç istifadə etmirik. R da təbii ki, Kamal bəy də qeyd etdi, statistik üzərində o qurulubdur ya, daha çox statistik analizlərin olmasında R istifadə edənlər var. Məsələn, hal-hazırda bizə daha çox Python uyğundur, Python istifadə edirik. Təbii ki, gələcəkdə R ehtiyacımız ola bilər bir mütləq. Yəni, ona görə, yəni, birini mən öyrənirəm, o birilərini ignore edirəm, bu da olmaz, yəni təbii ki. Təbii ki, birinə base olmaq lazımdır, birinə əsas götürmək lazımdır, amma eyni formada oxşar olduqlarına görə digərləri ona da mütləq, yəni digər proqramlaşdırma dillərində qoşa baxmaq lazımdır. Çünki bilmirik nə vaxt nəyə ehtiyacımız olacaq. Çox təşəkkür edirəm. Suallar var, yoldaşlar, deməli bu video Facebook səhifəmizə qalacaq, həmçinin YouTube kanalımıza da paylaşılacaq. Siz rahatlıqla həm kanala daxil, həm də səhifəmizə daxil orada izləyə bilərsiniz. Növbəti sual Mikayıl müəllimədir. Mikayıl müəllim, Leyla xanım soruşur ki, sizə görə data scientist ən önəmli, must have soft and hard skills-lərə nələri daxil etməliyik? Yəni, bu sahədə çalışanların sahib olduğu spesifik xüsusiyyətlər hansılardır? Məncə, data scientist-lər həm indiki dövrdə həm business analyst, həm də developer olmalıdırlar. Yəni soft skill-lər olaraq məncə deyərdim burada key stakeholder-ları müəyyən etməlidirlər. Yəni nə qədər mükəmməl bir model qurursa qurun, əgər bu modeldən istifadə etməyəcəklərsə və yaxud düzgün istifadə etməyəcəklərsə, bu öz əhəmiyyətini itirir və modeldən istifadə edəcək olan yəni key stakeholder-lar kimlərdir, onları müəyyən etmək, onlarla təbii ki, çoxlu sessiyalar etmək, yəni communication skill-lar lazımdır burada təbii ki, düzgün tələbləri düzgün müəyyən etmək və requirement-ları belə deyək də düzgün şəkildə öyrənmək və ona uyğun modeli qurmaq bu çox vacibdir. Eyni zamanda hard skill-lar təbii ki Python, yəni proqramlaşdırma dilləri, databazadan query eləmək üçün SQL bilikləri və eyni zamanda mən deyərdim ki, yaxşı data scientist olmaq üçün statistikanın və machine learning-in, yəni bu fundamentalsını əla bilməlisiniz. Yəni sırf Python-da machine learning alqoritmləri 2 sətir kodla tətbiq eləmək əslində demək deyil ki, data scientistik. Təbii ki, onun arxasında nələr baş verir, arxasında hansı riyazi əsaslar durur, hansı statistika durur, bunu çox vacib bilməliyik. Ancaq bunu biləndən sonra biz düzgün alqoritmi tətbiq eləyə bilərik və tətbiq etdiyimiz alqoritmi optimallaşdıra bilərik. Yəni, bu, misal üçün, neural network-da biz bilməliyik, yəni forward propagation üçün əmsallar necə təyin olunur, activation functionlar, cost function necə hesablanır, eləcə də back propagation-da əmsallar necə, yəni törəmələr necə tapılır, əmsallar necə yenilənir. Bunu başa düşmək çox vacibdir, mən deyə düşünürəm. Bunu başa düşəndən sonra artıq, okay, yəni scikit-learn, tensorflow, library-lər bütün bunları avtomatlaşdırır və tətbiq olunur. Amma arxada nə baş verir? Bunu bilmək lazımdır. Yalnız bundan sonra məncə həmin modeli optimallaşdırmaq mümkündür. Təşəkkür edirəm Dəfəl cavab üçün. Sənan İsaqov soruşur, Simlar müəllimdən soruşur. Financial analysis, financial modeling kontekstində data analytics Python üzrə öyrənirəm. Deməli,
Bilmək istəyərdim ki, bu yolda onun məsələ gördüyü kurs, əlavə aktiviti, yəni özünü inkişaf etdirmək üçün hansı öz təcrübəsinə əsaslanaraq hansı məsləhətləri görərdi? Deməli, bir dənə də mümkünsə təkrarlayın. Səman bəy hazırda Financial Analysis və Financial Modeling istiqamətində Data Analytics, Python-la Data Analytics öyrənir və bilmək istəyir ki, və siz sizin təcrübənizə əsaslanaraq hansı kursları, bir növ hansı aktivitlər var ki, onun bir növ təcrübəsini daha inkişaf etdirməsi üçün, özünü inkişaf etdirməsi üçün hansı məsləhətləri görərsiniz? Deməli, birinci, bayaq dediyim bir məsələyə qayıtmaq istəyirəm. Məsələn, hal-hazırda Azərbaycanda boşluq olan mütəxəssis necədir? Yəni, bir financial backgroundu, həm də data analytics backgroundu, ikisi bir yerdə olan mütəxəssis çox azdır. Yəni, kimsə nə söyləmək istəyirsə, gedir, məsələn, ya data seçir, ya da financial, sonra da ortalıqda qalır, məsələn. İndi biz əgər financial modelingdən söhbət ediriksə, təbii ki, daha çox biz onu harda istifadə edirik? İnvestisiya qərarlarının verilməsində. Yəni, bir proyektdə mi investisiya eləyək yoxsa yox və ya həmin şirkəti alaq yoxsa yox, bu tipli qərarların verilməsində. Təbii ki, bunun üçün bizim mütləq bir yaxşı bir financial backgroundumuz olmalıdır ki, yəni mən deyim, həm hard həm də soft skill-ləri burada inkişaf etdirmək lazımdır. Hard olaraq maliyyəni mütləq bilmək lazımdır. Ad üstündə financial modeling olduğuna görə maliyyəni bilmək lazımdır. Məsələn, maliyyəni bilmək deyəndə nəzərdə tuturam, təbii ki, maliyyə çox geniş bir termindir. Yəni, ən azı bir maliyyə hesabatların analizi formasında və investisiyanı qiymətləndirəcək tullar, məsələn, NPV-di tutaq ki, ayrardır. Hamı bunları deyən, yox, bilirəm mən. Bizdə bir izləyən o şey var, yəni NPV ayrar, hə, bilirəm mən, problem yox. Əslində, soruşsanız olan mənası nədir, işin bilmir, məsələn. Riyazi olaraq hamı bilir. Yəni, əsas onları biz başa düşək və investorlar bilmir axı NPV nədir, ayrar nədir. Düzdür və onları çatdıra bilmək, o soft skill dediyimiz, yəni communication dediyimiz, onu da mütləq öyrənmək lazımdır. Yəni, təbii ki, onu da necə öyrənmək olar, kitab oxumaqdan o qeyri mümkündür. Yəni, gərək sizin qabağınıza o kez çıxsın ki, investoru başa salsanız, başa sala bilməyəsiniz, bax, o praktikanı yaşayasınız, ki, bilin də, yəni, həmişə o deyir sizə səhvlərdən nəticə çıxartmaq lazımdır. Ki, bilək ki, mən nəyə səhv dedim və nəyə başa sala bilmədim investora. İndi, təbii ki, burada məsələ görəcəyim bir isə, data tərəfdən Python öyrənir, super. Yəni, elə bizim də ən çox istifadə edəyimiz maliyyədəki tullar, təbii ki, Python və R-dan olacaq. Onun ki, istiqaməti düzdür data listəmizdə. Bir dənə də çalışdı, indi bilmirəm, financial background hansı yerdədir. Maliyyəni də oyuna qoşa müddətdə inkişaf elətdirə bilsə, lap əl olar. Bir financial modeling, yəni financial data scientist olaraq. Onun üçün də təbii ki, sertifikatlar var, hansı ki, o sübut eləyə biləcək ki, mən maliyyə mütəxəssisiyəm. Təbii ki, ACC sertifikatını yəqin ki, mən bitirmişəm, onu bilərlər. Yəni, onu məsələn məsələ görə bilərəm. Amma necə? Yenə deyirəm, ACC-yə getdim, ancaq ACC-yə oxuyuram, data-nı da bu dəfə boş verdim, olmaz. Yəni, qoşa ikisini də öyrənsə, əl olar, mükəmməl bir tol olacaq. Həmçinin, yenə deyirəm, Azərbaycanda belə mütəxəssislərə ehtiyac var, həm finance, həm data bilsin. Ona görə ikisini də inkişaf etdirirsə, parlaq bir gələcək olacaq. Mikail bəy, növbəti sual sizədir. Nurlan bəy soruşur ki, Avropada data elmində hal-hazırda hansı trendlər var ki, Azərbaycanda hələ ki tətbiq olunmur? Deyərdim ki, burada datanın çox sahəyə tətbiq ediblər. Təbii ki, datanın çox olması müxtəlif sahələrə tətbiqini yaradır, imkan yaradır. Təkcə elə ayıncı bankda götürsək, burada çox böyük departamentlər var, harada ki tətbiq olunur bu modellər. Financial hissədə, riskdə, marketingdə, hər bir sahədə. Eyni zamanda bu sual da verilmişdi. HR sahəsində də modellər istifadə olunur ANC-də. Düzdür, böyük bir məlumatım yoxdur, nə modellər necə istifadə edirlər. Amma hər halda ən böyük səbəblərindən biri datanın çox olmalıdır. Təbii ki, ANC-nin 54 mindən çox müştərisi var və çoxlu sayda survey göndərirlər bizə, e-maillərdə, biz onu bəzən məcburi halda olur, doldururuq. Bu, eyni zamanda onların o datanın toplaması deməkdir. Datanı topluyurlar və təbii ki, data olan halda modellə qurmaq asanlaşır. Ona görə, yəni, hər bir sahədə burada çox sahədə tətbiq olunur. İstər tibdə tətbiq olunur, istər marketing sahəsində də çoxdur. Mən qısa müddətdə işlədiyim şirkət, belə deyək, platforması var idi və platformasında recommendation vermək istəyirlər. Təbii ki, Amazon olduğu kimi, yəni, falan produktu alanlar bunu da bəyənə bilər və s. Yəni, recommendation sahəsində də çoxdur burada modellər. Hər bir sahədə deyərdim ki, datanın çoxluğu modellərin də çoxluğuna gətirib çıxarır. Təşəkkür edirəm cavab üçün.
Nopal Bey soruşur ki, salam, Azərbaycanda investisiya yatırım sahəsində data science tətbiqi nə dərəcədə həyata keçirilir və əgər məlumatlısınızsa, o tip pozisiyaları necə tapmaq olar, yəni hansı başlıq altında işçi axtarılır? Seminar Bey, sizə eşitmək istəyirdik. Birinci, onu deyim ki, data science tətbiq olunurmu investisiyada? Təbii ki, yəni bir onu tətbiq edən olaraq, həmçinin onu deyim ki, yəni son zamanlarda bizdə o neftin qiyməti düşəndən sonra, yəni artıq hökumət də başa düşüb ki, çıxış yolu ancaq bu qeyri neft sektorunu investisiyadan keçir. Ona görə sizə deyim, hətta fərdi sahibkarlarda da artıq tələbat artıb ki, yəni bizə, yəni son zamanlarda biznes plan proyektlərini biz nəzərdən keçirsək, 17 və 18-də bizə biznes proyektləri məsələn 5 dənə gəldisi, indi məsələn 20-30 dənə gəlir. Biznes plan da nədir? Yəni yenə deyim, yeni bir biznes investisiya eləmək istəyirlər və yeni bir produkt investisiya eləmək istəyirlər. İndi bizə burada qalan həmin o investisiya qərarının verilməsidir. Onun üçün təbii ki biz tapmalıyıq növbəti dövrlərdə. Əgər mən bu proyekti investisiya eləsəm və ya bu biznesə daxil olsam, o bizə mənə nə qədər nağd pul gətirər? Yəni cashliyimiz nə qədər cash generatedir? Təbii ki onun mənim olmağında yenə deyirəm, əgər sıfırdan bir biznes, yəni startapdırsa, o data analysis toollarını istifadə etməyimiz çox çətindir. Çünki alırsa sıfırda data-nı da biz tətbiq eləmək üçün gərək past informationımız çox olsun. Kişi data oradan tətbiq edə bilər və data özü də öyrənsin. Ona görə çətindir startaplarda. Yalnız onu belə söhbət əsnasında, yəni onun əlində olan və biz müəyyən market research-lər həyata keçiririk. O market research-lərin əsasında gələn məlumatlardan nəsə çıxardırıq. Təbii ki, bu daha az reliable bir financial modeling olur. Amma təbii ki, əgər hansı investisiya qərarlarını biz veririksə, hansı ki bunun əvvəlki datası var, prosto yeni bir istehsalat sahəsində məsələn keçmək istəyirlər. Məsələn, tutaq ki, bizdə bir müştəri var idi, onun da bir biznes planı var idi. Deyildi ki, məsələn, mən 2-3 dənə makaron istehsal edirəm, indi 2 dənə yeni product, 2 dənə yeni brand vermək istəyirəm bazara. Yəni burada verilmi yoxsa yox, o qərar artıq bizdə idi, biz analiz edib olardı deməli idik. Təbii ki, biz burada nə edirik? Əvvəlcədən də axı bu müştərinin məlumatı var, əvvəlki makron səhlərində nə olub və yenisində nə olacağı gözlənir. Orada biz əvvəlki past data-nı, yəni növbəti illərdəki cash flow-un əvvəlki past data-ya əsasən müəyyən edirik. Təbii ki, onda biz orada iki faktor olanda təbii ki, correlation analysis istifadə edirik. Üçdən çox olanda artıq regression analysis keçid edirik. Yəni o tool-dan təbii ki, burada tətbiq olunur. Yenə deyirəm, əvvəlki data varsa tətbiq olacaq. Təbii ki, regression analysis çox mükəmməldir burada. Yəni onun vasitəsilə tətbiq etmək olar. Amma burada bir nüans da var ki, yəni təkcə data analysis kifayət deyil burada. Səbəb nədir? Çünki əvvəlki prosesi bu saxlasa, onda bizə gəlməz idi. Düzdür, deməli əvvəlki prosesi dəyişmək istəyir ki, bizə gəlib deyir ki, cash nə qədər olacaq. Yoxsa onu özü də təxmin edə bilərdi nə qədər olacaq. Ona görə burada həm data analysis toolları plus non-financial data-nı istifadə etmək lazımdır. Yəni o yeni nə fikirləşir, mütləq onda bir tətbiqini orada eləmək lazımdır. Orada təbii ki, kompüter yox, daha çox insan bilir, yəni insanın verdiyi decision making daha önəmlidir. Amma ikinci indi suala qayıdıram, hansı vəzifələrdə onu görə bilərik? Əslində, belə deyim, məsələn, Azərbaycanda biraz bu çətindir. Məsələn, Azərbaycanda daha çox biz bazara baxsaq, auditor vəzifələr var maliyyədə və ya maliyyə analitiki qoyur, amma məsələn, nə tələb edir ki, vergi hesabatı doldur, yəni məsələn, o Kamal bəy də bəhk edilərdi, o HR-ların əslində bir problemidir. O integration yaxşı yoxdur da Azərbaycanda HR-larla vəzifələr arasında. Ona görə hansı vəzifə başlığı, bax o suala çox dəqiq cavab verə bilməyəcəm. Çünki mən özüm də daima baxa bilmirəm ki, hansı vəzifələr ümumiyyətlə var və yaxud şirkətlər hansı vəzifə altında onu ifadə edə bilər. Əsas responsibilitylərə məsələn baxsalar, orada müəyyən olunsa ki, məsələn, investisiya portfellərinin qiymətləndirilməsi. Burada daha çox təbii ki, investisiya edən şirkətlərdə daha çox istifadə olunacaq. Və məsələn, belə deyim, portfelləri çox olan şirkətlərdə də bu ola bilər. Əsasən, böyük şirkətlərdə məsələn iş görsə, iş tapsa, responsibilitylərdə olsa, çünki böyük şirkətlər axı daha çox istəyir brendləri buraxsın. Çünki o brendlər zərərə getsə, bu zərər qarşılayacaq fondları var. Amma kiçik şirkətlərdə o səfərin imkanları çox azdır. Ona görə biraz daha çox çəkinirlər olar. Bu investisiya qərarlarını vermək. Ona görə yenə də məsələtin böyük şirkətlərdə bu responsibilitlərə baxsa, job responsibilitlərə. Oradan bir nəsə bəlkə vəzifə çıxarda bildim. Təşəkkür edirəm detallı cavab üçün. Elməddin Əliyev soruşur. Salam, sualım Kamal Əlimədir. Avtomatlaşdırmada şirkətin və ya bankın strukturunu bilmək nə qədər önəmlidir? Bu sual haqqında əslində Mikayıl bəy müəyyən qədər cavabında bayaq cavab vermişdi. Kamal Əlim, dostumuzla bölüşədik zəhmət olmasa təcrübənizə.
Zəhmət olmasa səs qırıntısı oldu. Bir dənə mənə sual edin. Elmettin Bey soruşur ki, avtomatlaşdırmada şirkətin və ya bankın strukturunu bilmək nə qədər önəmlidir? Yəni təkcə tutaq ki, bu hard skill-lər, bu texniki bacarıqlar deyil. Bununla yanaşı tutaq ki, şirkətdə prosedurların necə getdiyini, biznes proseslərin necə olduğunu bilmək önəmlidirmi və necə, nə qədər önəmlidir? Təşəkkür edirəm Elmettin Bey'in sualı üçün. Demək, ilk məsələ burada nədir? İlk öncə avtomatlaşdırma məsələsinə gəldiyimiz zaman hər bir şirkətlərdə BPM deyə bir departament və yaxud da ki, şöbə fəaliyyət göstərir ki, hansı biznes proseslərinin idarə edilməsi departamentidir. Əsasən, avtomatlaşdırma məsələsinə onlar baxırlar, yəni texniki şərtlərin yazılması, bunlar təbii ki, IT ilə birlikdə həyata keçirilən proseslərdir, hansı ki, bu avtomatlaşdırma proseslərini həyata keçirirlər. Amma məsələnin data ilə əlaqəsi hissəsinə gəlsək ki, yəni biz işimizdə hər hansı bir prosedurları necə avtomatlaşdıra bilərik, necə, yəni datanın cleaningi falan məsələlərinə. Bunun üçün də yenə bayaq qeyd elədiyimiz R və Python tullarından istifadə edərək rahat şəkildə bu avtomatlaşma prosesini həyata keçirə bilirik. Plus əlavə olaraq bilirsiniz ki, bu analitiklərin ən böyük, belə deyək, skillslərindən biri də SQL bacarıqlarının olması. Yəni, SQL bacarıqlarının olması əslində bazaların idarə olunmasında çox önəmli bir faktordur. Çünki, belə deyim, əslində data analitiklərin SQL-çi olması, yəni SQL-i mütləq şəkildə bilməsi bir must, bir qayda deyil. Amma IT-dən asılılığını azaltmaq üçün, müsbət mənada IT-dən asılılığını azaltmaq üçün özü istədiyi variable-ların yaradılmasını, transformasiya edilməsini, datanın enrichment edilən bir şey var, enrichment edilməsi üçün və böyük bazalarla işləyən şəxslərin SQL bilmələri daha önəmlidir ki, bu avtomatlaşma prosesini həyata keçirilir. Yəni, avtomatlaşma prosesi müəllim tam şəkildə açıqlamayıb ki, biz hansı şəkildə gündəlik iş prosesinin avtomatlaşdırılmasından söhbət gedir, yoxsa biznes proseslərin avtomatlaşdırılmasından. Əgər biznes proseslərin avtomatlaşdırılmasıdırsa, qeyd elədiyim kimi, bunun üçün şirkətlərin özünün xüsusi departament və şöbələri var ki, onlar hansı ki, bu proses üzrə bütün ilk öncə yenə hər hansı bir avtomatlaşdırma işi aparılırsa, siz şirkətdəki core sistemlər var, hansı ki core sistem. O core sistemlərin iş prinsiplərini mütləq qaydada bilməlisiniz hamısını ki, hansı mütləq qaydada həyata, hansı prosedura həyata keçirilir. Sizin yəni core sistemləri öyrənmədən, həyat avtomatlaşdırdığınız bir iş digər bir sahənin və ya core sistemin və ya departamentin işini iflic hala sala və ya işini ləngitmiş ola bilər. Onun üçün mütləq şəkildə biznes prosesləri, departamentləri və ya şöbələri yaradırlar ki, onlar bütün, yəni istənilər bu biznesin əsas core desək, məsələn, finance-dır, bu maliyyədir, bu satış məsələsidir, bu marketingdir, bu insan resurslar departamentinin işlərini, onların şimdi belə deyim, onlar daxilində qurulan bütün prosedurları davamlı şəkildə izləyirlər və bütün bu avtomatlaşma prosedurları biznes proseslər tərəfindən həyata keçirilir deyə yeni bir, belə deyim, qan gətirəndə şirkətə, yeni bir prosedur gətirəndə şirkətə artıq o prosedur digər prosedurları iş prosesini pozmasın deyə mütləq şəkildə bu biznes prosedurların idarə edilməsi şöbəsi və departament tərəfindən həyata keçirilir. Yəni bu mütləq şəkildə şirkət, böyük şirkətlər tərəfindən həyata keçirilir. Amma rutin məsələsinə gəlir isə, rutin məsələlər üçün mən böyük bazalarına işləyənlər üçün məsələlər görəlim ki, SQL-i öyrənsinlər data analitika sahəsində. İstər, yəni bu data analitiklərdən əlavə maliyyəçilər olsun, istər insan resursları sektorunda işləyənlər olsun, bunlar hər hansı bir datanı çıxarıb kifayət qədər tez bir zamanda analiz eləmələrini istəyirlərsə, mütləq şəkildə SQL ilə və R və Python üzərində bütün prosedurlarını avtomatlaşdıra bilərlər. Sabah səsiniz. Bağışlayın. Təşəkkür edirəm detallı cavab üçün. Dostlar, artıq 1 saat 42 dəqiqədir ki, biz konferans davam edir və ta əvvəldən demək olar ki, 50 nəfər bizi izləyir. Bu vaxta kimi demək olar ki, bütün suallar bunlar idi.
Yekunlaşdırmazdan əvvəl mən hər birinizdən qısa bir yoldaşlara məsləhətlər eşitmək istəyərdik ki, yeni başlayanlar mütləq ki çoxdur və hər birinizdən bir neçə cümlə ilə öz məsləhətlərinizi bildirsəniz çox yaxşı olar. Buyurun Mükəmməl bəy, sizdən başlayaq. Çox sağ olun. Təbii ki, bu sahə hələ bir sahədir ki, məncə daim inkişaf eləyir, daim yeni texnologiyalar çıxır. Və yəni dəryadır bu sahə, çox böyük bir təbii ki sahədir və heç vaxt data science hər bir hissəsini bilirəm deyə bilmərsən. Ona görə üzərində işləmək daim lazımdır. Müxtəlif kurslar götürmək olar bu, onlayn kurslar ola bilər və yaxud canlı kurslar ola bilər, data school ola bilər, sizə kurslar olur. Mən məsləhət görürəm Towards Data Science məsəl üçün mənim istifadə etdiyim sayt. Hər gün oradan oxuya bilərsiniz məqalələr. Çox gözəl məqalələr paylaşırlar. Towardsdatascience.com adlanır bu sayt. Tətəman membership almışam. Və hər gün çalışıram ki, oradan bir neçə məqalə oxuyum. Yeni trendləri yazırlar, yeni trendlər haqqında. Bu yaxınlarda oxuduğum, məsəl üçün, Netflix yeni bir ID çıxarıb bu Python, R və s. üçün. Polynote adlanır səhvlənəmsə və hələ ki, təbii ki, üzərində işləyirlər və ideal deyil, lakin Jupyter Notebook əvəzləyə biləcək potensial rəqib gəlir sanki marketə. Bu barədə yəni, çox oxumaq, yəni, çox gözəl məqalələr var Towards Data Science-də, məsləhət görərdim və eyni zamanda Kaggle məsləhət görərdim, orada yarışarsınız və orada həqiqətən yarışarkən məncə bu fundamental bilikləri yələmək necə də vacibdir, bunu hiss edir insan, yəni hər bir incə detal, çox kiçik bir detal fərq yaradır və yarışda qalib ola bilərsən. Orada bunun mühüm rolu görsənir. Hal-hazırda maraqlı yarışlar var. Walmart satış forecasting məsəl üçün yarışı var. Hal-hazırda da gedir. Çox maraqlıdır. İstəyət görərdim ki, qatılas. Təşəkkür edirəm. Kamal Əli. Çox sağ olun, Nisa bəy. Demək, burada məsələ əslində biraz bir neçə yolda şaxələnir. Mən onları qeyd edeyim. Bir var data analitiklər, yəni data scientistlər. Bunları Mükəmməl bəy yəni, gözəl şəkildə izah elədi. Bir də var digər seminar müəllimində keçməyə izah elədiyi kimi. Müxtəlif sahənin belə deyim, peşəkarları var ki, hansı ki, insan resursları olsun, satış və marketing mütəxəssisləri və yaxud da finans hissəsində. Bunların da, yəni, dediyim bayaq suallar da var idi bununla bağlı. Hər birinin bu sahədə olan bacarıqları, ilk öncə, məsələn, statistika, ekonometrik, basic statistics and ekonometrik bacarıqların inkişaf elətdirilməsidir. Yəni ki, rəqəmlərlə və onlardan, belə deyim, rəqəmlərdən hər hansı bir mənanın çıxarılması, rəqəmlərin oxunulması, və bunun bizə, belə deyim, analizlərin şərh olunması, interpretation olunması üçün mütləq şəkildə statistik və ekonometrik modellər üzərində biliklərini artırsalar, əlavə olaraq vizuallaşma alətlərindən istifadə edə bilərlər, hansı ki, yəni mütləq şəkildə bir data scientist bu mütləq şəkildə özündə inkişaf elətdirib, onlar daha çox maraqlı olan hissəsi indiki hal-hazırda artificial intelligence, machine learningdir və yaxud da ki, hər hansı bir belə deyim, müsabiqələr və ya yarışların Kaggle üzərində və ya digər platformalar üzərində keçirilməsi. Bunlar üçün, onlar üçün daha bu sahələr maraqlıdır, amma bu sahəyə yeni qoşulan və bu datanı öz işində tətbiq eləməyə çalışan digər mütəxəssislərimizə isə qeyd elədiyim kimi, əgər böyük bazalarla işləyirlərsə, SQL dilini öyrənmələri daha məsləhətlidir, ondan sonra data analitikasına keçid eləmələri, çünki belə deyim, datanın handling edilməsi üçün onlara Excel bilikləri kifayət etməyəcəkdir. Yəni, təbii ki, bəllidir. Excel-lə çox çətin olar onlar üçün, çünki böyük bazalarda Excel effektivliyini itirir artıq. Bunun üçün vizuallaşma alətlərini qeyd elədiyim kimi öyrəndikdən sonra artıq zamanla modelləşmə hissələrinə keçid eləyə bilərlər. Və bunun üçün də onlayn platformalar mövcuddur. Coursera var, edX var, digər onlayn Microsoft-un öz proqramları, platformaları var öyrənmək üçün, IBM-in öz data science sahələri var və hər bir sahənin, məsələn, data in HR analytics var, məsələn, data in financial analytics var, data in sales and marketing var. Bunların hər bir üzərində öz sahənin peşəkarları
data yönlərini daha da inkişaf elətdirsələr, data analitik bacarıqlarını, sikillərini inkişaf elətdirsələr, məncə həm eyni departamentdə, çalışdıqları departamentdə daha keyfiyyətli və belə deyim, daha effektiv, efficiency olaraq şirkətə daha yararlı ola bilərlər deyə düşünürəm. Təşəkkür edirəm, Kamal Bey. Cinar Bey, siz eşidərdik. Sonra onu qeyd edirəm, istəyirəm ki, İngilizlerin bir tane yaxşı sözü var. Speedy deyilən bir hissə var İngilizində. Yəni nə açılışı nədir? Continuous professional development olar deyirlər. Məsələn, çox adam onu fikirləşir ki, məsələn bir hədəfim var, tutaq ki, düzdür, mənim bir iki əvvəl hədəfim HC member olmaq idi. Oldum və salam artıq hədəfimə çatdım, artıq yeni heç nə öyrənmirəm. Əslində bu olmamalıdır. Məsələn, baxın HC member olandan sonra da HC bizə hər il tələb eləyir ki, mütləq declaration form doldurmasın. O nə deməkdir? Deyir ki, sən member oldun lap yaxşı. Mən indi hardan bilim ki, sən yeni çıxan, düzdür, maliyyə də daima dəyişir. Yeni çıxan trendləri izləyirsən, yəni keep updated qalırsan, mən onu necə bilə bilərəm? Ona görə hər il bizdən müəyyən declaration form göndərir. Buna deyirlər continuous professional development. Yəni daima olaraq biz özümüzü inkişaf elətdirməliyik. Bayaq Kamal bəy qeyd elədi, HR-lar əslində Azərbaycanda yəni funksiyaları çox azdır. Yəni əslində dünya praktikasında ən çox HR-lar məşğuldur bu hissə ilə ki, işçiləri inkişaf elətdirsinlər. İşçiyə heç vaxt yerində saymasın, daima inkişaf eləsin. Azərbaycanda biraz bunu yürütmək daha çətindir. Niyə? Çünki bizdə o iş mühitələrdə yaranmayıb deyə. Məsələn, daha çox hamı istəyir ki, iş yoldaşı inkişaf eləməsin. Bizdə bu yonda fikirləri var. Amma ona görə biz indi hamının məqsədi nədir? Təbii ki, işlərdə yerdə promotion qazansın. Bizdə onda təbii ki, bir dənə yol var. Yəni, bir şey öyrəndik, dayandıq olmamalı. Yəni, daima inkişaf olmalıdır. Daima inkişafda hal-hazırda təbii ki, ən yaxşı trendi data hissəmizdir. Amma yenə deyirəm, sırf təbii ki, məsələn, database-dən, bu adam məsələn, sırf data collection-dan məşğul olmaq istəyirsə, bəli, onun işi ancaq data collection-dir, məsələn. Tutaq ki, Kamal bəndə qeyd elədi ki, tutaq ki, SQL bunun üçün lap yaxşı tuldur. Amma hər hansı bir sektordə özünü, yəni orada inkişaf eləmək istəyənlər, tutaq ki, finance-də və ya marketing-də və ya risk management-də, mən məsləhət görürəm ki, qoşa formada həm də ona da özümüzü hazırlaşdırmalıyıq, ona multitasking deyirlər. Yəni çox adam deyir ki, mən birini öyrənirəm, ikincinə eyni anda keyfiyyətli öyrənə bilərəm. Xeyr, vaxtımızı düzgün bölüşürsək, time management düzgün eləsək, hər ikisini eyni anda effektiv formada öyrənə bilərik. Hal-hazırda özdə koronavirusa görə bir çox platformada bəzi pulsuz kurslar eləyib. Məsələn, o gün mənim qabağıma çıxmışdı Facebook-da Python-a aid 10 dənə, Python və R-a aid 10 dənə məşhur kurs Udemy-də pulsuz məsələn aprelin əkəsinə qədər elan eləmişdi kursları. Məsələn, indi ən yaxşı vaxtı data öyrənməyə başlamağa. Yəni çalışdığımız qədər hər ikisini bir anda inkişaf elətdirək, yaxşı bu hissəmizdə çalışdığımız qədər inkişaf elətdirmək lazımdır. Ən yaxşı vaxt indiki vaxtdır. Evdə oturduğumuz vaxt çalışdığımız qədər vaxtımızı düzgün qiymətləndirək. Çox təşəkkür edirəm Sinan müəllim. Yoldaşlar, hər birinizə təşəkkür edirik. Dəvətimizi qəbul etdiyiniz üçün, vaxtınızı ayırdığınız üçün. Və həmçinin Facebook-da çoxlu təşəkkürlər gəlir. Çox sağ olun bir daha biliklərinizi bölüşdüyünüz üçün. Son olaraq mən bir neçə məqam bildirmək istəyirdim. Yoldaşlar, biz bu müxtəlif webinarlara davam etməkdəyik və demək olar ki, daha müxtəlif mövzularda, daha spesifik mövzularda istər tutaq ki, data scientist-in tool-ları tətbiq etdiyi, istərsə də data science-in sahə olaraq tətbiq edildiyi mövzularda müxtəlif webinarlar təşkil etməkdəyik və edəcəyik. Siz də bizim yəni Facebook səhifəmizi izləyərək bu webinarlara qoşula və faydalana bilərsiniz. Həmçinin Data Hub Azərbaycan qrupumuza qoşulub. Orada davamlı müxtəlif yeni trendləri davamlı orada paylaşmaqdayıq. Həmçinin müxtəlif terminlər haqqında, öyrənə biləcəyiniz mənbələr haqqında, kitablar, materiallar, yəni data ilə bağlı, yəni əsl data hub Azərbaycanı formalaşdırmaqdayıq. Müxtəlif məlumatlar paylaşılmaqdadır. Ora qoşulub up to date qala bilərsiniz Simlar müəllim demişkən. Ekspertlər, siz də özünüzə diqqətli olun. Görüşərik. Çox sağ olun vaxtınızı ayırdığınız üçün. Sağ olun. Çox sağ olun. Çox sağ olun.